Aysun kimin kızıdır? Mənim anam deyil. Gülnarənin yoxsa Aynurun? Ən böyük arzumdur ki, mənim bir aləm olsun. Olanlara inanmayacaqsınız. Nərminin axtarışı davam eləyir. Mən şübhələnirəm, mənim balım o evdən yoxdur. Bu qədər bəsdən axtarırsınız. Onun çantasında tapılan gündəliyində nələr yazılıb? Gündəliyi yazdığını ilk dəfə polisdən öyrəndi. Bircə dəfə yazdığını görmüşəm, amma qoymadı. Övladlığa götürülüb İrəvana aparılan Eldənizin sonrakı taleyi. İşidəndə ki, Azərbaycanlıdır, bütün torpaqları əli ilə daşıyır. Qan donduran həyat hekayəsi. Az sonra sən axtarıram da. Salamlayıram, səsin yoxdur. Qrip düşmüşəm. Ona görə bugün əsəb yox. Əsəbləşdirməməlisiniz. Bugün ekspertlərdən xüsusilə rica edirəm. Yəni, məni qışqırtmayın, belə deyək. Səsim yoxdur zorla. Özümü toparlayıb efirə çıxmışam, qrip düşmüşəm. Allah hər kəsə can sağlığı versin. Özü qoruyun, uşaqları qoruyun, xüsusən də uşaqlar. Xəstələnməsin. Əssalam. Hamınızı salamlayıram. Gününüz xoş olsun. Anonsumuz var mı Nərminlə bağlı? Nərminin axtarışı davam eləyir. Mən şübhələnirəm, mənim balım o evdən yoxdur. Bu qədər bəsdən axtarırsınız. Onun çantasında tapılan gündəliyində nələr yazılıb? Gündəliyi yazdığını ilk dəfə polisdən öyrəndi. Bircə dəfə yazdığını görmüşəm, amma qoymadı. Az sonra sən axtarıram da. Nərminlə bağlı bəzi bir şeylər var, mən söyləyəcəm biraz sonra. Bəzi məlumatlar var. Görürsünüz, ana da studiyada yoxdur. Biraz sonra bəzi məlumatlar verəcəm. Əziz izləyicilər, hamının diqqəti sən axtarıramda olsun. Və təbii ki, qonaqlarımızı təqdim edim. Həmkarım, Səs qəzetinin əməkdaşı Rövşən Rəsulov studiyamızdadır. Əməkdar artist Rəhman Rəhmanov studiyamızdadır. Deyirəm, hanı o qışqırma, o səsi. Nə qədər çox pisdir, bir bilsəniz ki, ürəyim çıxır yerindən danışmaq istəyirəm. Yazıcı dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Narın Uşaq Psixologiya Mərkəzinin rəhbəri, klinik psixolog Narın Rüstəmov. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkil Nurlana Quliyeva. Biraz sonra hamımızın sevimlisi Azərbaycanın nömrə bir ginekoloq Aytən Səfərova studiyamızda olacaq. Bir daha hər birinizi xoş gördük. Burada Şəfiqə xanım kim idi? Verin mikrofonu Şəfiqə xanım. Qardaşımı axtarıram. Mirzəyev İnqilab Mədətoğlu. Musiqini azaldım, xahiş edirəm. Necə? Qardaşımı axtarıram. Mirzəyev İnqilab Mədətoğlu. Mirzəyev İnqilab? Mədətoğlu. Mədətoğlu. Neçənci ildə, nə vaxt yoxa çıxıb? 2004-də. Rusiyanın Kemerov şəhərinə gedib Qazanzda alsayacağım. O vaxtdan da 2011-də iki dəfə telefon danışıq olub. Ondan sonra da heç bir xəbər yoxdur. 15 ildən də artıqdır. Həyat yoldaşı filan orada var idi mi? Sonradan o şəkillərdə, yəni özünü bir dəfə telefon danışığında demiş ki, evlənmişəm. Sonra biz onun adına klasikdən şəkillərini tapdıq.
ailəsi, oğlu, bir oğlu da var. Öz dediyinə görə, yəni şəkillərə əsasən. Yəni belə ətraflı ya, ailəsi ilə danışıqmı? Yəni bizlə əlaqə qurmaq istəmədilər. Aydın, mikrofonu yanınızdakı şəxsə veririk. Bacısını axtarır. Otur. Nicat. Əslində, mən sənin ananı istəyirəm. Sən mənə nə danışacaqsan ki, oğlum? Mən olanları hamısını bilirəm. Yəni... Siz olanları bilə bilərsiniz, amma mənə sizin ananız lazımdır. Danış indi olanları, amma bu araşdırma üçün sizin ananız lazımdır mənə. İndi danış. Deməli, biz, ailəmiz 5 nəfərdən ibarətdir. Elçin, xahiş edirəm onlardan mən salfet istəmişdim. Bugün mən efirdə istəndirməyən olursa, əgər hirslənsəm, səsim heç çıxmayacaqdır. Şahin, xahiş edirəm bizim əməkdaşlarımıza, əməkdaşlarımıza tapışır mümkünsə. Aha. Anam, atam və 3 qardaş. Evinə ikisiyi mənəm. Bizdən öncə atamla anamın bir qız uşağı dünyaya gəlir. 1980. Ailəli olurlar onlar. Onlar nicahdan öncə olur. Yəni nişanlı rəsmi deməli onların daçılı görüşü olur və bu görüşdən bir... anan hamilə qalır. Bəli, bəli. Aha. Və onların aralarında belə deyək, həm ata tərəfdə, həm ana tərəfdə narazılıqlar olur ki, toy olmadan bizə uşaq lazım yəni, deyil. Nə ana tərəf bunu qızı vermək istəmiblər, nə də ata tərəf razı olmayıblar ki, anamla evlənsin və başqa bir qadınla istəyiblər ki, həyat qursun. Bunların yəni bu cür problemləri olub. Və sonra atam onu qaçırdıb. Anamı qaçırdıb. Və bu, yəni, nicah olmadan onların bir uşağı dünyaya gəlib 1985-ci ildə. O dünyaya gələndə bunlar həm insanların qınağından... 1985-ci ildə qeyri qanunu bir uşaq doğma dünyaya gətirmək böyük bir biabırçılıq kimi qəbul olunur. Düz indi adi hal alıbdır, rəsmi nikahı olmadan. Uşaq da dünyaya gətirirlər, onları hörmətlə süfrələrimizin başına da keçiririk, qarşısında baş dəyirik. Amma bəli, həmən dönəmlərdə bu böyük biabırçılıq hesabı olunurdu. Neysə, uşağı nə inirlər, onu danış, yəni, uzun uzadı danışma, onsuz da səsim çıxmır. Belə danışsan, daha da dəli oluram. Yəni, uşağı verirlər, bir ailəyə verirlər. Bir uşağı kim verir ailəyə? Öz valideynlərim. Valideynlərin xəstəxanadakı, bax, o ailəyə uşağı verərkən, o ailənin adı, soyadı kimdir, hansı rayonlandı, uşağın heç adını qoyub mu verdilər? Xeyr, heç bir, yəni... Elə uşağı dünyaya gətirib verib ora. Hə, bir həftədə. Hansı xəstəxanada uşağı dünyaya gətirib? Bir saylı, Sumqayıt şəhər, bir saylı. Sumqayıtda, deməli, bir saylı doğum evində. 1985-ci ildə. 85-ci ildə Sumqayıtda bir saylı doğum evində bir körpə uşağı ana və ata öz istəyi ilə bir ailəyə verir. Doğrudur mu? Bəli, bəli. Ananın adı nədir? Ananın adı nənəsi. Nənəsi Abbasova, Bəşirova. Nənəsi Bəşirova. Atanın adı? Lətif. Lətif Bəşirov. Onlar Sumqayıtlı da yoxsa əsrlər haradansa hansısa rayondan? Qazax rayonlanıq. Qazaxdan olubdular. Bəli. Yaxşı, bu uşağı doğum evində verərkən yanında kim olubdu başqa? Yəni, şahid bir kimsədir, tanız. Çünki uşağın nə adı var, nə heç nəyə yoxdur. Mən bunu tapmaq üçün siz mənə yardım etməlisiniz. Kim var idi onların yanında? Başqa, yəni, təfsilatlı bir şey öyrənə bilməmişəm onlardan. Yəni, sadəcə deyiblər ki, biz yəni, bu cür addım atmağa məcbur olduq. Əzizim, mən sənə sual verdim. Uşaq o ailəyə verəndə, atanın, ananın yanında başqa kim olub şahid kimi? Başqa kim olub? Adam adı? Onu özlərindən bir ona daha görə də sənə lazım deyirəm ki, anan gəlsin bura, oldu mu? Çünki mən səndən... Səninlə araşdırmaya çıxsam, heç nə tapmayacaqam. Çünki sən əsas deyilsən mənim üçün. Çıxırsan, axtarırsan, bacını normal, çox həyala. Amma araşdırma üçün sən mənə yox, atam və anam lazımdır. Onlar sabahları gəlsin studiyaya. Fazilə kimdir? Mikrofonu verək. Harada axtarırsınız? Qardaşımı axtarırım. Harada axtarırsan, hakim? Belarusiyada. Belarusda. Neçə ildir axtarırsınız? Çoxdandır. 30 il var. 30 il olar. Xayiş edirəm, hündürdən danışın, eşitim siz. 30 il var Bəşirə. Hara gedib? Nə üçün gedib?
Neysə, şəkil nefrə verərsiniz. Çünki danışa bilmir xanım. Ondan danışan insanlar gəlsinlər ki, biz danışdıra bilək. Quliyeva Nərmin, Şərif Qızaxtarlı rəz tamaşaçılar. Bəzi məlumatlar verəcəyəm sizə. Hazırdırsa anonsumuz verək, yoxdursa mən davam edeyim. Deməli, Minayə xanım, nə oldu? Nuride, gəl. Gəl, Nuride, gəl, otur. Necə? Qızımı. Harada axtarırsınız qızınızı? Rusiyada. Neçə yaşı var? 3. 3 yaşı var. 3 yaşlı uşaq necə oldu ki Rusiyaya? Mən bilirəm də danış, təkrar tamaşaçılar da eşitsin. Elə bir mənim qaynımın, qaynım Rus qadından evli idi. Bir 20 il olar, bəlkə də çox olar. Daxil olaq. Bir də qanunsumuz var, izləyək. Nərminin axtarışı davam eləyir. Şübhələnirəm, mənim balım o evdən yoxdur. Bu qədər bəhsizdə qalmışsa getməyin. Onun çantasında tapılan gündəliyində nələr yazılıb? Bircə dəfə yazdığını görmüşəm, amma qoymadı. Əmi və əmi oğlu polis tərəfindən saxlanıldı. Əmi onu öldürüb, bastırıb. Hər şey açı, tökərəm burada ha. Ana istintaqa çağırıldı. Az sonra sən axtarıram da. Nərminin əmisini və əmisi oğlunu polis saxlayıb. Ana da gördüyünüz kimi studiyada yoxdur. Bugün səhər o da ifadə vermək üçün çağırılıbdır. Quliyeva Nərmin, Şərif qız axtarılır. Düzdür, mən indi hal-hazırda belə deyək, soyuqlamışam, səsim tutulubdur. Amma bu həm də stresdəndir. Nərminin axtarışı, Tovuzda mənim o yaşadıqlarım, mənim artıq belə deyək, o sağlamlığıma belə zərər vurdu. Nərminlə bağlı, düzdür, indi onların ifadəsi alınır, nələr olacaq bilmirəm. Hamı ekran qarşısında olsun, çünki məlumat verəcəyəm. Birazdan telefon bağlantılarımız olacaq, oradan rayondan məlumat alacaq. Amma bir hər kəs bilsin, bağlı heç bir şey qalmır. Gizli heç bir şey qalmır. Əgər kiminsə günahı varsa, gec və ya tez açılacaqdır. Ona görə heç kəsi dağa, daşa salmağa ehtiyac yoxdur. Açıq-açıq etiraf eləyib, cinayətini yüngülləşdirməlisən. Çünki qanunda da bu var ki, əgər etiraf edirsənsə, cəza yüngülləşmə var. Onun üçün bundan istifadə edin. Minayə xanım, bilirdinizmi ki, Əmi və əmi oğlu saxlanılıb. Mikrofonu götürün, lütfən. Mikrofon verin. Uşaqda xanım, mən bu məktəbdən gəlib bu uşaq. Atası yolu ilə evinə. Mənə onları danışma. Siz, mənim səsim çox hündürdən çıxa bilmir. Lütfən, verdiyim suala cavab verin. Mənim deyirəm, uşağın baxı evdən yoxdur. Çıxıb, hara gedib. Səsim çıxmır. Xoş gələm, xanım, sizə sualım. Konkret olaraq, siz məlumatınız var idi mi ki, o gündə verilişlərdə dəfələrlə ittiham etdiyiniz əmi və əmi oğlu polis tərəfindən saxlanılıb? Deyirəm ki, o uşaq evdən yoxdur. Çıxıb, hara gedib bə. Siz suala yenə cavab vermədiniz. Sualdan yan gedirsiniz. Əmi və əmi oğlu polis tərəfindən saxlanıldı. Əmi onu öldürüb, bastırıb. Hər şey açı, tökərəm burada ha. Ana istintaqa çağırıldı. Az sonra sən axtarıram da. Əmi və əmi oğlu polis tərəfindən saxlanıldı. Əmi onu öldürüb, bastırıb. Hər şey açı, tökərəm burada ha. Ana istintaqa çağırıldı. Az sonra sən axtarıram da.
Minaye Hanım. Bilirdim mi? Mikrofonu götür. Bilmirdim Hoşgeldin Hanım, bilmirdim yok. Kızın seher tezden zəng elədi bizə ki, məni istintaka çağırırlar. Sənə xəbər vermədi. Bir yerdə mənə zəng elədi. Dünən bizim studiyamızda nələr yaşanmışdı? Bu arada bizim böyük sənətkarımız Rafael Dadaşov, bilirsiniz ki, Neftçilər Xəstəxanasında səhhətində problem vardı. Oradaydı, dünən də bağlantılarımız oldu bizim. Səidə xanım studiyamızda oldu kızı. Çox şükür bizim böyük sənətkarımız yaxşıdır. Neftçilər Xəstəxanası da sağ olsun. Bütün xərcləri öz üzərlərinə götürdü. Və hal-hazırda xəttə kim var? Rafael Dadaşovu müalicə edən Bəyim xanım. Xanım efirdədir. Xoş gördük sizi. Salam. Salam. Alo. Necədir, Rafael bəy necədir, vəziyyəti necədir? Rafael bəyin vəziyyəti bugün yaxşılaşıb, təngi nəfəsli azalıb, rahat uzanır, stabilləşib bir qədər vəziyyəti. Çox gözəl, çox təşəkkür edirəm sizə də, həkimlərə də. Çox sağ olun. Göstərdiyiniz diqqətə görə, Rafael bəyin özü ilə danışa bilərikmi? Yox, Rafael bəy uzanıb, telefon icazə verilmir də burada intensiv blokda. Necə, yəni, telefon icazə verilmi? Yəni, telefonla danışmaq olmaz da burada. Prosta vəziyyəti yaxşılaşıb, biləsiz, təbirləşib. Aydındır. Çox təşəkkür edirəm. Bütün narahat olan bizim izləyicilərimiz də bilsin. Rafael Dadaşovun vəziyyəti yaxşıdır. Neçə gün orada qalacaqdı? Yəqin ki, bir-iki gündə burada qalıb, sonra yaxşılaşandan sonra palataya köçər. İnşallah. İnşallah. Təşəkkür edək doktora. Bu görəsən, ümumiyyətlə heç Rafael bəy telefonla danışa bilmir. Yoxsa bəyim xanım, yalnız bizə və yalnız bizə qadağa qoydu. Yoxsa neyiniyim, mən dünənlər Səidə xanım gəldi, dedi. Mən indi nə edim ki? Dünənlər Səidə xanım gəldi, dedi, Neftçilər Xəstəxanası polis deyir, mən də onu işıqlandırdım. O bizim böyük sənətkarımız idi. Mən bunu işıqlandırmasam, sabah eyni zamanda eyni hadisə bir gün bu qədər əziyyət çəkən, sağlamlığına hər şeyini qurban verən mən də ailəmdən elə edərdilər. Mən məcbur uydum onu etməyə. Yəqin Neftçilər Xəstəxanası məndən küsüb, amma küsməyin. Valla küsməyə ehtiyac yoxdur. Əsas odur ki, Rafael Dadaşov yaxşıdır, böyük sənətkarımız. Düzdür, görən həkim Rafael bəyini də elə müalicə eləyir. Yaxşı, keçək xanıma. Sizə, yox, dünən biz burada bəzi şeylər yaşandı. İstəyirəm ki, onu, yəni o ananın burada fikirləri var idi. Mən sonra evdə getdim, təkrar baxdım. İzləyək bir də, siz tamaşaçılar da diqqətli olun. Elə qoysun, ay nərmin. Elə qoysun, ay nərmin. Ay, sən solaq eləyirdin, çöbək eləyirdin. Aynə xanım, siz ananıza niyə pis-pis baxırsınız? Elə qoysun, ay nərmin. Niyə acıqlı baxırsınız, onun nəvəsidir bu, bu neyləsin? O da anadır, mənə qədər içi yananmaz. Qoy, mən balamaq darayım. Ölürəm, ay ağır. Anamdır mı, qoy, otursun orada. Xayiş edirəm, dərdin alim. Anam, mən də içimdə ağlayıraq. O deyir, mən baxmışam, ona heç kim baxmıyor, onu mən yandırmışam. Otursun orada, mən qoy balamaq darayım, dənə. Sakitləş. Yalnız qaynınızı müdafiə etməkdən ibarətdir. Qaynı müdafiə eləmirəm mən, qaynımın evindən çıxıb oyun uşağım. Siz nə bilirsiniz? Çıxıb deyir, çaylamaq deyirlər onu. O da yalan deyir, da oğlu deyir, görməmişəm. Anam da yalan deyir, anam deyir, şuna düşür ki, sən götürsən, bu qədər bəsdir qaynımın axtarırsınız, əcəb elirsiniz. Anamdır, qoy, otursun uşağımı axtarayım. Qaynımı bu qədər təhkil eləmək olmaz. Yana, yana, olmaz çox, mənim üçün yanır. Mənim də qaynlarımın adı var, özünə görə adamlıq var. Hamımız qaynımın üstünə getməyim. Sən otur orada uşağımı itməyim, mənim uşağım itim. Yaman anayım, məni təhkil eləmə. Sən də anasın, mən də anayım. Ölmən iki evladım var, heç kim mənim üçünü bilmir. Xanım. Mən neçə günü bu efirdə, mən evdə bilirsin nə qədər ağır.
uşağa görə. Amma ağlayıbım, onu mənim qədər. Sizdə yanan, sizdə yanan ana ürəyi yoxdur. Siz yanmırsınız o uşağa. Sənin ürəyin yoxdur. Yanmırsınız. Yanmırsınız. Yanma, yanan ana. Sakitləşin. Xahiş edirəm. Yanmırsınız. Siz ancaq qaynınızı burada dinləməklə məşğulsunuz. Lütfən, lütfən. Amma qaynım üstünə gəlir. Getməsin qaynım. Mənim uşağım evdən çıxıb yoxdur. Yalan deyir ana. Hanım, siz də övladınızı. Yalan deyir ana. Mən qaynımdan qorxmuram, heç kimdən qorxmuram. Qaynımdadır, qaynım çıxarsın. Amma gördün ki, qaynımdan çıxır. Dünən də burada bunlar yaşandı. Mən neçə gündür bir həftədir efirdə deyiləm, amma verilişi dünəndə, sırağa gündə tamamilə izləmişəm. Burada yeganə nənədir ki, doğrudan da bilinir ki, nəvəsin axtarışına çıxıbdır. Hər kəs də o ailədən nənənin üstünə gedir. Hətta ana da belə. Mən nəsə o ananı nə səmimiyyətinə inanıram. Demək olar ki, nənədən başqa hamı o əmini müdafiə elədi. Bu fakt deyə göz qabağındadır. Birinci bu qızlar... uşaq, o Şəbnəm də, bunlar yaşlarından çox böyükdülər. O uşağın mən danışığına diqqətlə qulaq asmışam. Dəfələrlə sizin verdiyiniz suallara qulaq astım. Mən deyirəm ki, bu işlərin çoxunda bu ananın özündə günahı var. Bax, yeganə nənədir ki, nəvəsini axtarmağa çıxıb bura. Bunu mən deyirəm, yeganə nənədir. Bu ana ilk gündən verişə çıxanda səsi çıxmırdı. Deyirdi, ay Allah, bu niyə danışmır? Bu heç elə-elə mikrofona hətta bir kəlmə belə söz demirdi. Amma danışan nənə idi. Hə, indi bu ana belə bir vəziyyətdə onu gördüm, gözlərimə inanmadım. Anasının üstünə gedir. Gözlərimə inanmadım ki, o belə bir insandı. Öncə deyim ki, Aytən Səfərov artıq studiyamızdadır. Mənim başım necə qarışır. Gəlin, ananı da çox qınamayaq. Ana nə etsin? Balasını axtarır. Biz bilmirik nə var, inşallah indi ifadə verir. Balasını axtarsın, amma əmini müdafiə edirdi burada. Əmi oğlunu müdafiə edirdi. Xoşgədəm xanım, biz baxırıq axı diqqətlə. Hər şeyə diqqətlə kənardan baxırıq. Elnurə xanım, mən sizə bir şey deyim. Ana sadəcə inanmaq istəmir heç nəyə də. Deyir ki, mənim ailəmdən mənə qarşı təhlükə gələ bilməz. Anasından gələ? O demir ki, xeyr, o anasına da demir o sözü. Sadəcə olaraq anasının fikirləri ilə narazıdır. Xoşgədəm xanım, niyə atasının əmsi ilə razıdır, anasınla yox? Yəni, ona görə xəbər olacaq bir az sonra Nərminlə bağlı, amma diqqətlə baxın bu şəkilə. Quliyeva Nərmin, Şərif qızı, qoy hər kəs bilsin ki, Nərminin yoxa çıxmasında əli olan kimsə varsa, yerin deşiyində də olsa çıxacaqsa. Ona görə açıq-açıq hər şeyi etiraf et, et etiraf. Et. Onsuz da mən bilmirəm, neçə müddət olacaqsa o burada olacaq. O yerin deşiyində olsa da çıxarılacaq. Çıxarılacaq. Və keçək bu xanıma. Mən gəlim yanında oturum, çünki səsim yoxsa indi bu xanımla daşıq. Uşağı niyə verdiniz qaynınıza? Qaynımı elə bir yoldaşıyla 20 ili devli idilər, Rusiya idi qadın. Olmurdu uşaqları. Bizdə də belə qərara gəldik ki, yəni biz onlara bir dənə uşaq verir. Uşaq belə oyuncaqdır da, yəni dünyaya gətirib vermək. Aha, yaxşı, verdiniz. Uşaq dünyaya gəldi. 2016-da uşaq dünyaya gəldi, avqustun 21-də. Uşağı 40 gün özüm saxladım. Onlar yəni uzaq idi, gələ bilmədilər. Yəni 40 günlə kimi gəldilər də. 40 günü çıxdı, səhəri gəldilər. Gəldilər, elə başladılar sənətiyyat düzətməyə, yəni ki, bu uşağı mərkəm eyniyyatdan əyaqlarına keçirsinlər də. Yəni, mən uşaqdan imtina eləyim, yəni, bunlara bulsun. Nəsə, alınmadı. Mərkəm eyniyyatdan alınmadı, vaxt uzun çəkdi. Bunlar da vaxtı yox idi qalmağa Azərbaycanda getdilər. Ona görə, oktyabrın 30-unda getdilər, apardılar uşağı. Yəni ki, davern istəmə verdik biz. Bir illik davirlisən. Bir illik etibarnamədə nə yazmışdınız? Oxumadım heç mən onu. Kim yazmışdı o etibarnamədə? Masallıda Natar üstə. Natar üstə uşağı verdiniz ki, apar bir ildən sonra gətirəsiniz. Gətirəcək, yenə də biz davirlis verəcəyik, yenə də gedəcəklər də. Rüdə xanım, etibarnamə ilə uşaq verilir. Bilmirəm, hoş gələm. Thank you.
verirsinizsə, yəni bunların 20 il övladı olmayıb, övlad indi tapıblar. Lazım olsa 6 ay da qalmalı idilər burada uşağın sənədlərini düzəltmək üçün. Onlar özü sürətləndirib uşağı götürüb gediblər ki, onu tez əldə eləsinlər. Çünki Duridə xan, qayınınla indi nə oldu ki, birdən-birə çıxdın sən bu efirə? Xoş gedəm xanım. Elə bir 2 il olar bir yerdə yaxşı. Hər gün zəng eləyirdi işte. Yoldaşım Vahşey hər gün, axır qaynənəm yat deyirdi ki, tez-tez niyə belə zəng eləyirsən? Yəni, qəlblinə dəyər onların, tez-tez hər gün zəng eləmə. Deyərlər, uşağı verdilər, indi də zəng eləyirlər. Elə də başa düşdük, zəng eləmə dedilər sonra. Biz, məsələn, həftədə, 3 gündə, 4 gündə bir dəfə zəng eləyirdik. Gecə, gündüz fərq yox idi. Aydın, zəng eləyib, danışırdıq, evdə sonra, olurdu. Sonra. Qaynım 2 il, bunu, 2 il, uşağın 2 yaşı olandan sonra qaynım ayrıldı arvadından. Arvada indi harda? İndi uşaq o rus qadının əlindədir. Özü də gedib başqa bir arvadla yaşayır, bir ildən çoxdur. Yıxıldım əl ayağına. Anası şəkər xəstəsidir. Atasının ürək anji olmalıdır. Yalvardılar, yaxardılar, qayıtmadı evinə. Dedi, qız uşağıdır. Oğlan döv, yat döv deyəsən, gənə nəzarət eləyirsən. Bir saniyə xahiş edirəm, danışsın. Yalvardı, hamı yaxardı, qohumlar yatlar, qayıtmadı. Mən deyirəm, nə üçün belə elədim? Məni gözləyirdin ki, elə mənim uşağımı aparasan ora, verəsən bir üst qadına. Yəni, istəmirdin, əvvəldən deyirdin ki, lazım deyir. Arvadın əgər sən istəmişdirsə uşaq, deyirdin ki, mən istəmirəm uşaq. Yaxşı, bu xanımının istəyi ilə bu uşağı alıb sizdən? Xeyr olar da, xoş gəldim xanım. Yoxsa öz qardaşının balasını aparar orada, avara qoyar 2 ildən sonra ayrılar. Deyir ki, sözüm düz gəlmədi, ayrıldım. Yox, ayrıldın, uşağı niyə götürmədi? Deyirəm, uşağı niyə götürmüsən? Uşağı da götür, öz yanında saxla. Deyir, yox, o özünü öldürər. Deyirəm, öldürə bə, mən ana döyürəm, mən də yazıqam. Başıma baxa, siz xoş gəldim xanım. Hamısı, bax, mən gecələr yatmıram. Yoldaşım axır gördü, mənim gecəm gündüzüm yoxdur, ağlayıram, oturmuşam yerimin içində. Ama mən hər şeyi eşitmişdim, amma etibarnamə ilə uşaq verməyi də indi eşitdim. Əvvəla fikirlərimi bildirəcəm, sonra qanunun tələblərini. Ümumiyyətçi xanım, sizin burada tökdüyünüz gözyaşları incimeyin mənlə, mənə səmimi gəlmir. Sizin sözlərinizdən belə çıxdı ki, sizin qaynınız həmin o, keçmiş həyat yoldaşı deyək belə desə, o qadından ayrılmasa, siz övladınızın orada, o qadının yanında böyüməsinə etiraz etməyəcəkdiniz. Yəni, dedim, qaynım oradadır. Və sizin həftədə bir dəfə və yaxud da bir neçə dəfə övladınıza zəng etmək analıqdır mı? Analıq deyir, bilirəm, başa düşürəm. Nəyə görə vermişsiniz qız uşağını ona, nəyə görə? Qaynım, dedim, qaynım ata kimidir, yoldaşım kimidir. Onun atası qaynımız deyil, ay xanım. Nəyə görə vermişsiniz? Uşağı bir əşya kimi, bir kağız parçası ilə. Siz bilirsiniz nədir? Uşağa elə bir talib içmiş, yazmışsınız ki, bir ildən bir gedib gələcək, mən ona etibarnamə verəcəm, yenidən gedəcək. Versin də qurban olduğum Allah övladı versin onun dəyərini bilənlərə. Mən müdaxilə edəyim, xanım. Birincisi, mən bu xanımın, yəni belə deyək də, səmimiyyətində mənim şübhəm yoxdur. Anadır. Anadır, birinci növbədə. Və ana olaraq uşağının tələb eləməyə də haqqı var. Lakin bu etibarnamə məsələsinə gələndə, bu etibarnamə yəqin ki, siz də hüquq müdafiəsiniz, bilirsiniz ki, var belə bir şeydə. Xaricinə getməsinə izinlə bağlı etibarnamə, o uşağın övladlığına verilməsinə... Hansısa bir xarici ölkəyə gedəndə uşağın vermək vaxtılan var. Aydındır, amma bu ananın üzərinə... Ölkə xaricinə çıxarılmasına bağlı sərhəddə tələb olunan müvafiq hüquq mənici sənəddir. Bəli, bəli, bu o demək deyil ki, övlad həmin sənəddir. Xanım da deyir ki, uşağını verən ana mənim zənnimcə ana deyil. Mən belə fikirləşirəm. Söz budur. Biraz üzr istəyirəm. Ana olmasaydı, indi burada göz yaş dökərdi. Burada bəzən müasir terminlərdən o qədər istifadə edirik ki, bax, öz dilimdə mən deyirəm. Niyə vermişsən uşağını? Ana uşağı verər. Yox. Verir uşaqdan pay olar. Maşın da davernustan verirsin uşağı. Bir şeylər olmaz axı. Burada da, çox üzr istəyirəm, burada da uşağını verən anaları qəhrəman eləməyəyim. Gəlin, bunu bugün doğru müzakirə eləyək. Biz qəhrəman eləmirik onları. Biz sadəcə deyirik ki, bu da anadır, indi gəlib uşağını tələb eləyir də səhv eləyir. Kim nə tələb eləyir? Səhv elədiyinə görə onu biz dalana dirəməliyik, kömək eləməliyik. Əgər mən indi gəlməsəydim bura, məsələn, bir 10 ildən sonra, 15 ildən sonra gəlsəydim, veririk. Allah məni qınyazıydılar. Mən bir ili gözlədim ki, o evinə qayıdar. Evinə qayıdar, qayıtmadı, mən nə eləyim? Dözə bilmədim, mən də çıxdım bura. Var, üç dənə.
bu uşaq arasında ən balacası ilə yaş fərqi nədir? 11 ay. 11 ay bir fərq var. Sizə o uşağı verəndə nə isə bir şey vaad etdilər, verdiniz? Xeyr, yoxsa heç sadəcə elə belə verdiniz? Elə belə verdik. Daha yoldaşım getdi Maxaçqalada işlədi. Yəni mən bağışlayın, üzr istəyirəm. Diğer uşaqlarınızın cinsiyyəti nədir? İkisi qızdır, biri oğlan. Bu da qızdır. Bu da qızdır. Yəni hamısını özümüz xərc çəkmişik. Xanım verən zaman indi bu el adətində var da, yəni qardaşlardan, bacılarda kiminsə uzun müddətdə övladı olmur, övladı alırlar. İndi biz bunu adətən ənənəmizmi deyə, yanlış yaranmış bir düşüncəmi deyə, amma var da. Bunu, bu qadın tək deyil, bunun həyat yoldaşı var, qaynanası var. İndi hamısı deyib ki, vermək lazımdır, ailəsi dağılmasın, bir yerdə olsunlar, verilib. Amma qadın, mən məsələn burada səmimiyyətə inanmıram. 20 ildə övladları olmayıb, bunlar boşanmayıb, ayrılmayıb. Uşaq gələndən bunların münasibəti sıxlaşmaqdan əksinə ayrılıblar. Bu məntiqə uyğun gəlmir. Burada başqa məqsəd olub. Bəli, burada başqa məqsəd olub. Yaxşı. Qaynın Azərbaycana gəlib gedir. Xeyr. O uşağı aparandan gəlməyiblər heç. Amma gedəndə yaxşı, qaynana, qaynata var mı sənin? Var. Onlar nə deyir? Ağsaqqallar nə deyir? Ağ bir şeylər nə deyir? Ağsaqqallar heç nə deyir? Onlar da yalvarır, yaxarır ki, gətir də. Sən uşağı gətir. Biz bir abr olduq çətdə. Gəlin çıxıb ora. Aha. Yəni ki, gətir. Deyir ki, mən şeydir, o arvada desəm ki, uşağı istəyirlər, o uşağı döldürər, özünü döldürər. Xeyr, elə deməyəcəksən. Azərbaycan vətəndaşını oğurlayıb aparmaq kimi gedib polisə müraciət eləyəcəksən. Polis də o qadının əlindən uşağı alıb verəcəkdir. Yolunu göstərim mən. Ki, biz bunu eləyəcəyik. Qaynımlıq olsa, qaynım bəlkə də gətirər, o arvaddan qorxur. Nədən qorxacaq? O rus arvaddan yağın ki, qorxur. Etibarnamə ilə uşaq mı götürülübdür? Uşaq yoxdur ortada. Bəlkə də. Nə var? Uşağı görmüşsünüz. Nə var? Buyurun da yanına sonra. Mən danışıqlar. Mən fikirləşirəm ki, yəni o rus qadınla sizin qayınızın arasında başqa bir şeylər var ki, siz onu açıq demirsiniz. Yəni demək istəyirsiniz ki, o uşağı onlar sata bilər, sabah o uşaq orqan alverinin qurbanı ola bilər. Onu mu? Çünki çox maraqlıdır ki, həqiqətən də 20 il bunlar uşağı olmaya-olmaya bir yerdə yaşayır. Amma 20 ildən sonra uşağı götürdükdən bir il sonra bunlar ayrılır. Demək, burada məqsəd var. Qayın bəlkə də o uşağı satıb. Satmaz, xoş gələm xanım. Satmaz. O arvad, rus arvad. Özünü öldürür ondan sarı. İndi mən yəni hər tərəfli deyirəm də. Xanım, qanun qanundur. Özünü öldürmək nə deməkdir? Anası buradadır, siz hələ özünüzü öldürməmişsiniz. Burada oturub mənim qabağımda danışırsınız ki, mənim qarşımda sakit-sakit danışırsan. Ana sən özünü siz öldürə bilərdiniz ki, ölüm çarə deyil, öldürmək çarə deyil. Amma ana özünü öldürə bilər. Mənə görə uşaq üçün ana özünü öldürə bilər. Günü uşağı bir kağızla verən ana nə özünü öldürmür, nə də o hisslər o qadında yoxdur, inanın mənə. Yox, bir sizə, ay, Narınç xanım, sizə qurban olun. Psixoloji tərəfdən suallarınızı verin. O suallar mənə aid, sənə qurban olun. Əslində, psixoloji nəticə çatmaq üçün bu sualları veririm. Psixoloji yönlən yanaş ki, səmimi olaraq yəni, burada münasibəti görmürəm. Yəni, qızım, çox doğru bir vurğuladı xanım. Həqiqətən də siz böyük bir günah etmisiniz. Bilmirəm, o günahınızı Allah bağışlayacaq ya yox. Amma qaynınız, mən çox istəyirəm qaynana, qaynata bağlansın efirə. Verin nömrələri. Bu necə bir abırçılıqdır? Sənədsiz, sübutsuz, etibarnamə ilə bir uşağı rus qadınla necə verirsən? Səfayənin məsələsi deyə, indi bu dəqiqə biz məhkəmə məsələsi qaldırmışıq. Səfayənin uşağının İrandan gətirilməsi, Azərbaycan vətəndaşı övladlığa götürülüb. Övladlığa götürülüb, İran vətəndaşı tərəfindən qaçırılıb və gizlədilir. Onu şəklin ver o kişinin, qoy İranda da hər kəs tanısın onu. Ki, belə birisi var. Bax, bunun. Ana neçə ildir ki, öz övladına, övladlığa götürdüyü övladına. Görəsən, İran vətəndaşını gətirib biz burada saxlasaydıq. Ana, gətirib saxlasaydı, bu kişi nə yerdi? İndi də eyni hadisəni sənin qaynının həyat yoldaşıdır. Uşaq Azərbaycan vətəndaşıdır. Onu bir anın içində alıb verməlidirlər. Bir meyvanda bakmış gedən xanım.
xanım. Bax, xanım dedi ki, anam nənə qaynanadır. Tez-tez zəng vuranda deyirdi ki, tez-tez zəng vurmayın, onların xətrinə dəyər. Görəsən o böyük ana, qaynana, bəs sənin necə xətrinə dəydi? Sənin əlindən uşağını alıb Rusa verdi, Rus qadınına verdi. Könüllü verib də, Elnura xanım. Könüllü bu xanım öz uşağını verib də, öz də etibarnamə ilə könüllü verib. Lap, indi bax, ay mənim bacım, könüllü vermişsən. İndi gəlmişsən, bax, Xoşqədəm xanımın yanına, biz də burada nə istəyirsən indi, könüllü vermişsən. Bir saniyə, cəzə verin, qoy, ay qardaş, lütfən mənim səsim yoxdur ki, sizi danışam. İndi nə istəyirsən, mən qulaq asıram bayağı adam altına. Amma mən dinləyirəm səni, nə istəyirsən? O uşağın Azərbaycana gəlməsini istəyirəm. İstəmirəm o rus qadının əlində böyüsün o. Neçə vaxt keçib, neçə müddət keçib o işdən? 3 il. Bəli. İndi niyə istəyirsən? Bunu bir gün, 3 gün, 5 gün, 1 ay əvvəl istəyirsən. Hə? Bir ildir ayrılıblar onlar. Bir ildə ayrılıblar onlar. Nə olsun? Xanım, axı sən özün dedin ki, axı siz dediniz ki, etibarnaməyə görə ildə bir dəfə gətirməliydi. Bir yaş olanda uşağı gətirmədi. Niyə səsini çıxartmadı? Bilmirəm, demədim də. Dedilər, imkan yoxdur. Bir dəfə rus qız dedi. Bir dəqiqə deyəm. O kişi sizə pul göndərirdi. Xeyr. Xoşqədəm xanım, xeyr. Xanım, o kişi sizə ev almağa, ev satmağa, nə bilim, torpaq almağa, nəyəsə kömək eləyib. Xeyr, xeyr. Çox az yaş fərqi var. Böyük ehtimal bu istəkli bir hamiləlik olmayıb. Amma qaynana baskısıyla da bu uşağı onlara versinlər deyə bu hamiləlik devam edib. Daha sonra da əlbəttə ki, onun razılığı olub, sonradan da peşman olub. Məncə, səhnə budur. Dediyinə görə 3-4 dəfə zəng edirmiş. Düşünürəm, onları qarşı tərəf qadın bağlanıb övlada və o uşaqdan artıq əlinizi çəkəsiz deyən yalandan boşanma hadisəsini ortaya qoyublar ki, əlaqə içsin. Uşaq da maydiyyat var, o adam nəzərə alın ki, onlara pul göndərilmiş, o rus qadının əlində nələrsə var imiş. Bunlara pul göndərilmiş, nəsə eləyir, indi eləyə bilmir və ona görə də uşaq istəyirlər. Uşaq artıq başa düşəcək ki, bu onun anasıdır. Uşaq deyəcək, niyə bunlar mənə yığırlar gündə? Bu uşağı hətta razılaşdırılmış şəkildə hamilə qalıbsa, filan eləyibsə, bu uşağı verməsəydi, bunun başına nə gələrdi? O sualı da qoymalıyıq orta. Xeyr, qoyaq da o sual nə gələcəkdir? Əri ilə yaşamağa davam edəcəkdir. Uzağa bir az təzik alacaqdır, bir neçə ayda sonra tutulacaqdır. Təzik döyülmə, bəlkə də boşanmaq səsdir. Səni kim məcbur eləyirdi? Xoşqədəm xanım, məni heç kim məcbur eləməyir. Könüllü. Yəni, öz razılığım olub, yoldaşım. Bir dəqiqə, harada yaşayırsan? Masallıyır, oyunun qızları səndirəm. Xanım, valla mənə nə deyirsən, burada bir maddiyyat var. Mən hələ ki, mən gəlmirsən... Araşdıra bilərsiniz, Xoşqədəm xanım. Sənə kömək eləməyə çalışacağım. Amma heç bir ana bu cür asanlıqla, etibarnamə ilə uşaq vermir. Verərsiniz, göstər tamaşaçılar. Yox. Heç kim verməz. Öz balasını heç kim verməz. Öz etibarnamə ilə götür mənim uşağımı. Mən saxlaya bilmirəm, bağışladım sənə. Apar saxlasən. Nəsə var burada, nəsə? Narınç xanım, adət ənənədən danışılırsa... Xeyr onda nədir? Bax, xeyrin nədir ki verilmiş? Onlar dayıcı gedəndə, mənim qaynatam onlara 700 mad Azərbaycan pulu verdi. Dedi, sən pulun olmaz xəstələyə. Elə hətta imkan olmayan... Yəni ki, mənim qaynatam onlara pul verib. Bir saniyə. Deməli, başqa şey çıxır. Rəhman bəli, burada bilirsiniz ortaya nə çıxır? Belə çıxır ki, elə qaynana qaynata canını qutarmaq üçün uşağın üstünə də bir 700 manat qoyub deyib aparın. İmkanı olmayan uşaq, əgər bunun imkanı yox idisa, bu uşağı Rusiyaya aparıb necə saxlayacaq? Necə? Yox, onların imkanı var. Niyə bəs onda 700 manat verdi qaynata? Qaynatam dedi ki, yolda yatda pulunuz birdən çatmaz. Necə yəni, pulu çatmaz? Qeyri-səmimi.
övladına bağlanıb o rus qadın. O qadın əlaqəni itirmək istəyir. Çünki uşaq evladlıq götürən insanlar çox zaman evin dəyişir, yerin dəyişir, uşağın adını dəyişir ki, tapılmasın. Siz gündə 3-4 dəfə yığırsınız, uşaq başa düşür ki, artıq burada nəsə var. Hansı əmi arvadı adamı 3-4 dəfə görmək istəyir? Məsələ bu, onlar uşaq böyüdükcə də sizinlə əlaqəni qırmaq istəyirlər. Siz bu yola çıxanda bilməliydiniz ki, o uşaq artıq sizin olmayacaq. Xoşqədəm xanım, mən ümumiyyətcə bu qadının dediklərini yenə təkrarlam. Səmimiyyət yoxdur. Bir də mən burdan xahiş edirəm. Bu etibarnaməni təsdiqləyən müvafiq insanlar ki var, 40 günlük uşağın atasız, anasız, övladlığa götürülmədən, aidiyyatı olmayan şəxslər tərəfindən aparılması məsələsinə qanun şəkildə gələ dəstək verməsələr. Bilirsiniz xanım, mən bu məsələləri daim qanunsuzluqlara qarşı mən səsimi qaldırmışam. Məsələn, bax, Yekaterinanın, dinləyin, xahiş edirəm. Xahiş edirəm, bu günlər ekspertlər, mən əlimi qaldırarkən mənə artıq başa düşün. Niyə? Çünki bəzi məqamlar var, orada sizin sözünüzü əlavə etməliyən bəzi məqamlar var, fikri bildirəm, amma səsim də çıxmır deyə, əvvəlki kimi səs yoxdur. Bəlkə də çoxlarınızın ürəyincədir. Deməli, baxın, burada qadın oturub, nənədir. Nazim, görüntüləri verin. 25 il əvvəl atası tərəfindən gətirilir və ananın əlindən alınır. Yekaterina. 25 ildən sonra ananı tapıb gətirdik. Amma oğlunun ölüm xəbəri. Neçə bıçaq vurub öz həyat yoldaşı və ona kömək edən şəxslər var. Öldürüblər. Uşaqlar da alınıb verib qatil olan, belə deməyəcəm, yəni ana hər halda qatil tərəfdə artıq. Uşaq o ailədə və bunu verən rayon, hansı rayonuydu? Gədəbəy, icra hakimiyyəti, qəyyumluq vermişdi. Xoşqədəm çıxartdı onu müzakirələrə, proseslər gedir, hətta sabah məhkəmə var. Mən hər kəsdən xahiş edirəm. Ümumiyyətlə, tək Yekaterina məsələsi deyil, ruhiyyənin məsələsi var. Ay hakim, ay məhkəmə, niyə uzadırsan? Bu adam onsuz da neçə müddətdir ki, uşağın yaşı mı böyüsün? Bunu mu istəyirsiniz? Niyə? Artıq sübut olundu. Ruhiyyənin psixoloji probleminin olmadığı sübut olundu. Ruhiyyənin bir balası nənənin yanında, bir balası Sankt-Peterburqa qaçırılıb. Niyə sən uzadırsan prosesi? Niyə? Səbəb nədir? Sabah Turanə kimi uşağı gəlib 10 yaşına çatsın, gedib məhkəmədə desin, anamı istəmirəm. Bu nədir? İnanın mənə ki, mən dəhşətə gəlirəm. Vicdan, vicdan, 6 hərfdən ibarət olan sözdür. Bugün kim kimə pisliyə edirsə, sabah mütləq ailəsindən, balasının hansındansa çıxacaq. Kim o cür məsələlərdə qanunsuz hansısa bir qərarı, addımı atarsa, sabah ən sevdiyin həmişə vəzifə olmur. Həmişə səlahiyyət olmur. Bunu hamı bilsin, hamımız da bilməliyik. Bugün mənim səlahiyyətim ola bilər, amma sabah olmayacaq. Bax, o sabah Allah ən sevdiyin insan kimdirsə onun qarşısına çıxaracaq onu. Sən onda qalacaqsan, yadına salacaqsan ki, mən illər öncə belə bir addım atmışam. İndi ən sevdiyim əzab çəkir. Yazıqdır o sevdikləriniz. Mən gəncə yeri gəlmişkən, şəxsən tapdıq müəllimə müraciət edirəm. Yekaterina məsələsində uşağı ana... Baxın, ana öz atanı bıçaqlayıb öldürüb, uşağın o ailədə qalması mümkünsüzdür. O ailədə o uşaq düşmən kimi böyüdüləcəkdir. Uşaq ya uşaq evinə verilməlidir, ya o ailəyə verilməlidir. Qatil tərəfdə qanunla uşaq qala bilərmi? Qala bilməz. Xəzər xəbəri ayrılaq. Əmi və əmi oğlu polis tərəfindən saxlanıldı. Ana istintaqa çağırıldı. Az sonra sən axtarıram da. Darılır. Qeyd edeyim ki, Quliyeva Nərmin, Şərif qızı öz əmisinin evindən yoxa çıxıbdı. Və bir az sonra əmi xəttə bağlanacaqdı. Qeyd edeyim ki, əmi, daha doğrusu toy evi ki vardı. Orada yaşayan əmi bağlanacaq, amma Nərminin əmisi və əmisi oğlu Qorxmaz saxlanıldığına görə
Aynurə xanım da bugün studiyamızda yoxdur. Onu da ifadə almağa çağırıblar. Bilirsiniz ki, istintaq gedir. Respublika Prokurorluğunun, Daxil İşlər Nazirliyinin çox gözəl işləri var. O kənddə necə yoxlamalar gedir, necə çox ciddi çalışırlar Nərmin üçün. İnşallah ki, əməklərinin nəticəsini biz görəcəyik. Balaca 10 yaşlı Nərminimizdən nəhayət ki, xəbər alacaq. Hamınızın o toy görüntülərinə, valla mən baxanda ürəyim partladı, ürəyim. İndi biraz sonra siz də baxacaqsınız. Nənəyə verim mikrofonu. Nənənin də nəsə sözləri var. Buyurun, buyurun. Nərmini kim əgər saxlayıbsa, kim onun düşünürsə ki, artıq bitdi, heç kəs məni tapa bilməz, əmin olun ki, heç bir sir gizli qalmır. Heç bir pislik cavabsız qalmır. Biz bəndələr verməsək də o pisliyin cavabını Rəbbim verir. Buyurun, xanım. Baxış, Xoşedən xanım, gözlərinə qurban olun. Sizə mutluyam, mənim bu Nərmin balamı tapın. Xahiş eləyəm, bunu görən adamlardan, ay cəhamad, ay analar, ay bacılar, ay qardaşlar. Görəniniz bir xəbər eləyin, olar, ölür nənəsi burada da. Baş, Allah xoş gedir xanım, nə deyir, başım kilitləşir, Allah hamd olsun. Nə deyirsə, bana çatmıyor söz, gözlərinizdə qurban olun. Quliyeva Nərmin, Şərif qızı, əmi və əmi oğlu saxlanılıb polis tərəfindən ana ifadə alınmaq üçün bugün Tovuza yola düşdü. Bir az sonra böyük əmisi telefona bağlanacaq, deyəcəkləri var. Və mən istəyirəm ki, qaynının nömrəsini ver, qaynın efirə bağlansın. Verdinizmi? Xahiş edirəm, Şahin. Nuridənin qaynını efirə bağlayan qaynana, qaynata da bir ortaya çıxsın. Əgər həqiqətən də bu qızın dediyi doğrudursa, oğlu ayrılıb, uşağı bir rus qadınına veribsə, səsini çıxmalıdır. Sədanız çıxmalıdır. Olmaya siz də bunların əleyhinəsiz. Olmaya bu oyunun içində siz də varsınız. O zaman deyin ki, biz yoxuq, biz də öz yolumuzla gedək. Amma bugün istəyirəm ki, mən sonra müzakirəyə dönəcək o bağlantı alınana qədər hamımızın sevimlisi Cahid Şahbazovun bugün doğum günüdür. Deyirəm ki, özün xəbəri yoxdur. Özü bilmir ki, onu mən nə üçün çağırmışam. Deymişəm ki, təcili gəl bura. Burada bir məsələ var. İstəyirəm ki, sən burada olasan. O da deyir, axı deyir ki, axı bilirsən mənim qonaqlarım filan. Dedim ki, bilirsən nə var? Sən həmişə mənim yanımda olmasan da. Sən gəlməlisən. İndi hazırıqmı uşaqlar? Hə, Cahit Şahbazov gəlibmi? Ona sürpriz edir. Eşitdin mi? Eşitdin, hə? Mikrofonu ver, Aysun. Hər kəsə salam deyirəm. Əslində, çox utanaraq gəldim. Xoş gedəm, xanım aradı, zəyəm vurdu mənə və titriyən səslə dedi ki, gəlməlisən. Mən də əslində həyəcanlandım, elə bildim, Aysunun cavabı çıxıbdı, ya da ki, Nərmin tapılıbdı. Bəli, bəli. Sən Nərminlə bağlı. Hər gün Səriyə xanım, hər gün Səriyə xanım Nərmindir, ağlayır. Cahit bəy zəng gelir axşamlar. Bu, baxa bilmədim, bugün işim çox uydu. Nərmin tapıldı deyirəm, yox. Bilirsiniz ki, Aysunun da DNK analizin Aynur xanımla, onun pulunu Cahit Şahbazov ödəmişdi. Bugün elə bildi ki, mən Aysunla bağlı xəbər verəcəm. Yox, əzizim, bugün mən səni dəvət etdim ad günündən bağlı. Çünki burada layiq olan insanların doğum günü qeyd edilməlidir. Sən axtarıram, bu Xəzər televiziyasına gələndə mənimlə birlikdə əmək sərf etdin. Hamı bilir ki, mən səni axtarıramıq sıfırdan qurdum. Arxivsiz, filansız, min bir əziyyətlərlə. O əziyyətlərdə mənim yanımdaydın. Onun üçün də səni axtarıramın fəxri üzvü olduğun üçün çağırdıq. Əslində qalsa, mən çox təşəkkür edirəm. Ad günün mübarək. Çox sağ olun. Rəbbim hər zaman uca etsin. Səriyə xanım, gözəl anam, mənim anam, təşəkkür edirəm. Tək mənim üçün, tək ailəsi üçün,
tək bu sən axtarramdakı insanlar üçün yox, milyonlarla insan üçün, belə bir insan qazandırdığınız üçün, belə bir övlad dünyaya gətirdiyiniz üçün, səsim çıxmır, yoxsa çünki hündürdən daşardım. Mən sizə minnətdaram, əllərinizdən öpürəm Cahid Şahbazov üçün. Çünki o, həqiqətən də yararlı bir insandır vətəni üçün, milləti üçün, elə bizlər üçün də. Ad gününüz mübarək. Çox sağ olun, minnətdaram. Sağ olun. Öpün, bir rəqədiyan, hədiyəmiz. Minnətdaram, çox sağ olun. Qandırdınız məni, hədiyə almağı sevməyəm. Deyirəm ki, mənə həmişə, deməli, İraqda olarkən Səddam Hüseynin mavini dedi, sənin üçün nə edeyim müsahibədən sonra. Dedim ki, çox sağ olun, çox təşəkkür edirəm. Birdən belə fikirləşdi, baxsa onun çox ruçqa qələmlər var idi otağında. Qalxdı ayağa və dedi ki, bir jurnalistə mən qələm hədiyə edə bilərəm. Çox bahalı saxlayıram, deyirəm, bilsələr gəlib götürərlər evdən. Çünki qələm çox bahalı bir markanın ad çəkmirəm. Həqiqədən fikirləşdim ki, ay, bu həkimə mən nə verim, nə verim? Çünki arında deyir, doktor olacam axı. Arda deyir, polis olacam, polis geyim. O gün soruşuram ki, Cahid bəy, indi mən arına nə alım? Çünki o polis geyimin geyimir. Dedi, ona da bir xalat al. Dedim, nə darsa, xalatla. O, baxçıya göndərə bilmərəm. Mən qardaşıma qələm hədiyə etdim. Çünki o bəzən yazır, bəzən biz haqsızlıq görəndə, tutaq ki, məsələn, mənə kimsə nəsə yazanda, onu atıram, tez yazır. Onu yazıram ki, orada o qələmi verdim ki, orada özünüz üçün qeydlər də eləyəsiniz. Masanızın üzərində daim saxlayın. Minnətdaram, mütləq saxlayacağım. Əslində qalsa, məni çox utandırdınız. Mən təbrikləri, bu cürə şeyi sevmirəm. Hətta işdəki işçilərimə də dedim ki, adi bir gün olsun. Hətta Sevil xanım da, bəs necə etdi? İşçilər soruşa, bəs necə eləyək? Deyir, adi gün kimi, heç təbrik də etmədik bilə. Məni çox utandırdınız. Minnətdaram, bu verilişə layiq olmaq çox böyük bir məsuliyyətdir. Həm normal şəxsi həyatımızda, həm peşəmizdə əsla xəta etməməyə, hər zaman doğru, hər zaman dürü və obyektiv olmağa çalışmalıdır ki, sizə layiq olaq. Siz bizi milyonlara tanıttınız və bu ölkədə yaşayan, bu ölkənin kənarında olan bütün azərbaycanlıların qarşısında baş əyirəm və məsuliyyət hiss eləyirəm. Bilirsiniz, sizi niyə çox sevirəm? Bəli, Cahil Şahbazov, Aytən Səfərova, onlar doktor kimi var idi. Amma sən axtarıram, o qədər böyük bir proyektdir ki, Cahil Şahbazov, bəlkə də barmaqla sayılacaq insanlardandır ki, o həmişə nə deyir? Bəli, mən Cahid Şahbazov kimi var idim. Amma siz məni dünyaya tanıttınız. Bax, bunun üçün sizi çox sevirəm ki, siz həqiqətə itiraf etməyə bacarırsınız. Amelələri var, deyir elə mən idim də, gəlmişəm də, sanki mən ondan. Amma demir ki, mən onu yerdən götürmüşəm və qaldırmışam. Və yerdən götürdüyüm vəziyyətdə o qədər pis vəziyyətdə olubdur ki, mən onu, belə deyək, tam fərqli üz başqadır, üzü. Amma mən onu fərqli bir üzdə təqdim etmişəm. Siz əgər bunu etiraf edirsinizsə, bu da böyüklükdür. Və ona görə sizi də sevirəm, gət ortamızı kəsək də. Bəhs etdiniz, insanı mən anladım, amma zaman devran edir və həyat bumerangdır. Bu olub, dəfələrcə olub qarşınıza çıxıb, təkrar çıxacaq. Mən ömür boyu bunları yaşamışam. Gəlin Cahil Şahbazova, alqışlarla bu tortu kəsək. Neçə belə yaşların olsun, övladlarınla, sevdiklərlə, bizim gözəl izləyicilərimizlə, sizi sevənlərlə, Cahid Şahbazov. Hər zaman Allah sizi şeytanlardan, şeytan qəlbli insanlardan uzaq etsin. Hər zaman ailənizin sevimlisi olasınız. Ver, özüm verəcəm. Mənim qardaşımdır da, neyinim? Bir dənə qardaşım var, nazına dözürük. Hər şey. Gəlin. Toanamın. Dünəndə mənim dünyalar gözəli Toanamın doğum günü idi. Cahid Şahbazovun biricik qızının. Rəbbim, o övladları sizə, Aytən xanım, sizə canım mənim. Hər ikinizə o övladları çox görməsin. İkinizi də təbrik edirəm. Toana həm sizə,
həm bu millət və bu dövlət üçün, sizin kimi hər ikiniz üçün Amin. Xeyirli övlad olsun. Amin, minnətdarım. Çox gözəl, Tortuda. Çox gözəl diləyirəm, minnətdarım. Ümid edirəm, tortu seyircilərə paylaşacaq. Bəli, seyircilərimizə verəcəyik. Çox sağ ol, əzizim. Sağ ol. Hər zaman yanımızda ol. Can sağlığı diləyirəm. Alqışlarla yola salaq. Tortumuzu götürək. Reklam arasında bizim izləyicilərimizə mən təqdim edəcəm. Əmi və əmi oğlu polis tərəfindən saxlanıldı. Əmi onu öldürüb bastırıb. Hər şey açıb tökərəm burada ha. Ana istintaqa çağırıldı. Az sonra sən axtarıram da. Aha. Nuridənin qayını efirə qoşulmaq istəyir. Gəlin qoşaq efirə. Quliyeva Nərmin, Şərif qız axtarılır. Bir az sonra Nərminin böyük əmisi bağlanacaqdır. Nələr baş verir Tovuzda? Əmi və əmoğlu, adı çəkilən qorxmaz görüntülər gəlsin. Əmi, deməli, polis tərəfindən saxlanılıb və qeyd eləyim ki, ana da bugün artıq səhər tezdən Tovuza yola çıxdı, istintaqa dəvət edildi, ifadə verəcəkdir. Minayə xanım, siz yenə də mi düşünürsünüz ki, o evdən yoxa çıxıb, al mikrofonu. Amma sarı taksidən danışırlar, qaçırılmadan. Dünən qızınız dedi ki, mənim qızım qaçırılıb. Xoşqədər xanım, inanmıram ki, yəni evdən çıxa əmidir, əmin bala, qardaşının balasıdır. İnanmıram, nəlum, valla inanmıram, bu harə getdi, deyirəm, necə oldu, yerini bilənlərdən xaric edirəm. Nərimin itən günü sizin oğlanlarınız haradaydı? Qardaşınız? Mənim qardaşım şey türmədə, də ailəsinə boşanıb eləyib. Düşüb türməyə? Də pul verməyib alimentini, ondan qavaq idi. Ay Allah, onluq söhbət yoxdur mənim qardaşımla. Onluq bu itməmişdən qavaq neçə gün orduydu alimentinə görə... Yəni deyirsən ki, həbs olunmam, oy, üzr istəyirəm. Nərmin itməmişdən qavaq alimentə görə qardaşınız saxlanılıb. Həy, qodamım, bəli. Ay, mən deyirəm də bu məsələ çox sual aparacaqdır. Sualım olacaq sizə, gözlüyün, gözlüyün. Nərminin çantasından bir məktub tapılıb. O məktubda... Gəlin, bağlandı mı Nuridənin həyat yoldaşı xəttə? Hə, yaxşı, bir dəqiqə sponsorları deyim. Bir dəqiqə sponsorları tez deyim. Xəttə bağlanan kimi gözləsin. Bizim sponsorumuz, baş sponsorumuz Medeira Hospitaldır. Təşəkkür edək Medeira Hospitalına. Qeyd edəyim ki, Medeira Hospitalında tibb bölmələri doktor Əli Osman Qədimbəyli tərəfindən yenicə ölkəmizə gətirilmiş Amerikaya istehsal olan Medfix şirkətinin ən müasir tibb avadanlığı ilə cəmi 15 dəqiqə ərzində Almaniyanın Zeiss mikroskopu vasitəsilə tam ağrısız, qansız, narkozsuz bel disk yırtığınızın aradan götürülməsi həyata keçirilir. Sujetimiz var. Şəhərdən gəlmişəm, mənim ağrılarım kəskin. Heç ayağımı yerə qoya bilmirdi bəlkə. Ayağı durmaq istəyirdim, duran kimi tuturdu məni. Pasterdə hələ ağrıyım, çox kəskin ağrılarımdı. Ağlayırdım, gəlməyə istəmirdim, qorxurdum. İki gecədir yatmırdım həyəcanla. Amma mən burada dincəldim. Nədən gəldin? Vallahi sakit, heç nədən qorxmadım. Elə bir günəkə özüm üçün istirahat elədim. Sən bizim videoları görməmişdin ki, orada... Görmüşdüm, amma yenə həyəcanım çox idi həkim. Əməliyyatı bilmədim, necə oldu. Düzün deyim ki, qorxurdum gəlməyə operasiya, ona görə gələ bilmirdim. Bir aydı ona görə zülüm çəkdim. Amma sonra gəldim, çox gözəl. Heç bilmədim operasiyada, valla. Fikrim qalmışdı ki, görəsən ağrılarım olacaq olmuşdu, çox gözəl. Qrişəm də deyə bu da çıxan gör, partlamışdı qrişəm. Gələ bilmirdim, içində çox gözəl yazıram. Durma, can sağlığı deyilsin. Əməllərindən öpəyəm, mənə ayağa qaldırdım.
Gürədək Medera Hospitalına problemi olan hər kəs 055-296-66-68 nömrəli telefonla Əli Osman Qədimbəyli ilə əlaqə saxlaya bilərlər. Merinos Mebeldi digər bir sponsorumuz. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəstə üçü bir arada cəmiş 1950 manatdır. Merinos Mebel yataq dəstə alana qonaq dəstə hədiyə edir. İstədiyiniz yataq dəstə ilə birgə hədiyə edilən qonaq dəstə arasından seçim etmək imkanı yaradır. 1+1 kampaniyasına indi yeni sezon mebellər də daxildir. Babə Prospekt 64 Xırdalan Şəhəriyyət Ticarət Mərkəzində yerləşir. Məndən olsaydı sponsorlar oxumazdım, çünki mən həqiqətən də artıq çox zorlanıram. Çox, yəni, bilsəz ki, artıq, yəni, Texnomart mağazalar şəbəkəsidir digər bir sponsorumuz. 20+20 kampaniyası yanvar ayının 10-una qədər davam edir. Arçelik, Arnika və Supra markalarından aldığınız hər bir nağd alışla məişət avadanlığına 20% indirim var. Yəni, 798 manatlıq. Paltar yuyan maşını 638 manata əldə edə bilərsiniz və 128 manatlıq da hədiyə əldə edə bilərsiniz. Nömrə bir laboratoriyadır, digər bir sponsorumuz. İstənilən genetik və digər analizlərinizlə bağlı müraciət edin. Türkiyə, Almanya, İspanya və İngiltərə laboratoriyaları ilə əməkdaşlıq edir. Peşəkar kollektiv çalışır və bir ilkə də imza atıblar. Endirimli laboratoriya xidmətləri həyata keçirirlər. 012-433-1111 əlaqə nömrəsidir. Ayten Səfərova buradadır. Ayten Səfərova buradadır. Azərbaycanın regionun ən böyük sonsuzluq mərkəzinin rəhbəri. Minlərlə ana 20 il, 25 ildən sonra məhz bu xanımın sayəsində ana oldular Allahın köməkliyi ilə təbii ki. 050-455-82-82 050-455-82-82 əlaqə nömrəsidir. Xüsusən xarici ölkələrdən gələnlər öncədən yazılın növbəyə. Çünki Ayten Səfərovanın yanına bütün dünyadan artıq gəlirlər. Və növbə var, o növbəyə də gözləməmək üçün. Cahid Şahbazova təşəkkür edəcəm mənim dəyərlimə. Deməli, bütün göz əməliyyatlarını ən uyğun qiymətə və təbii peşəkar doktor tərəfindən Cahid Şahbazovun mərkəzində həyata keçirilir. Digər bir sponsorumuz uzman roloq, androloq Bəxtiyar Hüseynovdur. Sabah Bəxtiyar Hüseynov studiyamızın qonağı olacaq. Böyrəyində daş olan, uroloji, androloji problemi olan kişi, qadın, uşaqlar, hər kəs müraciət edə bilərlər. Tibb üzrə fəlsəfə doktoru, uzman roloq, androloq Bəxtiyar Hüseynovna 055-694-4050 055-694-4050 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Narın Uşaq Psixologiya Mərkəzidir, amma gələcəyəm o məsələyə. Deməli, Pak Xalça Təmizlik Şirkətidir, digər bir sponsorumuz 15 ildir ki, fəaliyyət göstərir Bakı Sumqayıtda. Xalçalarınız 2 gün ərzində tam gigiyenik şəkildə yuyulub evinizə gətirilir. Divan kreslularınız vakum aparatları ilə təmizlənir. Pərdə və günlüklər özəl yuma sistemi ilə yuyulur, sizə təhvil verilir. Deməli, digər bir sponsorumuz Dulce Gotto tam təbii sarı kökdür. Bütün xəstəliklərin dərmanıdır. Ağzı çənə cərrah implantoloq Sənan Xankişiyevdir. Digər bir sponsorumuz sabah Sənan Xankişiyev studiyamızın qonağıdır. Dişinizdə nə problem varsa Sənan Xankişiyevə müraciət edə bilərsiniz. Kariya implantları 370 manat, Amerika implantları 650 manatdır. Mən Saru çaylarına təşəkkür edəcəyəm. Qeyd edeyim ki, Saru çayları bugün keyfiyyətdə təkdir. Şri Lankada qablaşdırılan yeganə çaydır, əziz tamaşaçılar. Və non gümo işarəsi ki var, burada da var yəqin ki, bu non gümo işarəsi göstərin, bu qutularda göstərin, xahiş edirəm, qutularda. Hə, baxın, bax bu nə deməkdir? Bu o deməkdir ki, keyfiyyətdə təkdir, qarışımı yoxdur. Yəni, bütün rənglərdə sarı, qırmızı, qara, yaşıl çayı var, yaşıl rəngdə. Gedib alırsınız, bu öz yerində, amma uduşda klonlar var. Alırsınız sarı çaylarını, bütün marketlərdə var. Və orada da açırsınız, bir dənə oradan nə çıxacaq? Klon çıxacaqdır. İndi mən açım, görüm, indi çıxmasa mən bu dəqiqə dünyanı dağıdacam. Niyə çıxmır? Səsimin də çıxmamasının da acığını onlardan alacaq. Elə ki, ay Allahım, çıxsın yazıqdılar, mənim dilimə düşməsinlər. Bu nədir? Bu nədir? Çıxmadı. Yox, Diyanım, bunu da açacam. Mən əl çəkən deyiləm. Gətir bütün Saron nəşki çayı var, gətir bura. Saron nəşki çayı var, gətir.
Burdadır, içindədir. Çayın. Aa, burada, burada tapdım. Deməli, bax, gördünüz? Burada açdım, böyük çayın içərisində. Böyük çayın içərisində. Amma indi gedib... Bütün mənə yazırlar. Mən xahiş edirəm, kimdə bu klonlar çıxsa mənə çəkib Instagramda göndərsinlər. Amma sizdən bir xahiş edim. İndi gedirsiniz, birini alırsınız, tapırsınız, həmən mənə şikayət edirsiniz. Bütün rənglərində var da, tək qara çayda yoxdur ki o. Sarı çaylar, sevdiklərinizi sevindirin. Təşəkkür edirəm, qızım, bunu al. Mən bunu kiməsə hədiyə verəcəm sonra. Çox təşəkkür edirəm. Və Narın Uşaq Psixologiya Mərkəzinə təşəkkür edək, sujetimizi izləyək. Mən Xanəliyev Rızan Valdeni, Xanəliyev Alayəm, Salyan rayonuna Sən Axtaran verilişində müraciət etdim. Çünki oğlumun nitkiləngiməsi vardı, davranış bozuntusu çox idi, cümlə qurmurdu, sözlər demirdi, hər bir şey əlinə işarə edirdi. Amma artıq cümlə qurur, sözlər deyir, hər bir şeyin adını deyir. Müraciət eləyəndə ana, ata, yəni nə lazımdır, hamısını deyir. Amma əvvəl lav uşaq kimi hərəkət eləyirdi, hər bir şey əl işarələri ilə deyirdi. Amma artıq onlar tamamən yığışılıb, cümlələr qurur, sözlər deyir. Əziz ana, can ana. Xoş gördük, xoş gördük. Ay, təşəkkür edirəm. Bu nədir gətirib mənə? Mən şirin istəmirəm, alam canım. Şirinini istəmirəm, şirinini onun özünə verirəm. Gəl görüm, gəl görüm. Neçə yaşı var? 4 yaşı var. 4 yaşı var. Biz Narcı xanıma müraciət eləyəndə mənim oğlumun, demək olar ki, nitki sıfır idi. Amma indi tamamən hamısı yığışılıb. Nitki ləngiməsi yad yığışılıb. Cümlə qurur, sözlər deyir, sayır, hətta yazılar yazır. Demək olar ki, məktəbə hazırlığı mənim oğlum tamamən hazırdır. Və buna görə də Narın çıxanma və bütün heyətinə təşəkkürünü bildirirəm. Yəni, bütün Narın Uşaq Psixologiya Mərkəzinin... Yaxşı ki, onlar var, yaxşı ki, onların komandaları var. Mən onlara dərin təşəkkür edirəm. Sizə rəhmətlər. Artıq balamı Salyana akademiya deyəndir. Ondan da onlar bir akademiyadır. Canım mənim, akademiya deyirəm də. Əgər mən deyirəmsə ki, bura yaxşıdır, gedin. Mənim özümün, bacımın nəvəsi Narın Uşaq Psixologiya Mərkəzində, qardaşımın qızı Narın Uşaq Psixologiya Mərkəzində. Mən həmişə çalışıram elə insanları təqdim edim ki, o insanlar həqiqətən də sabah, çünki ora mənim bacım da gedəcəkdir, mənim övladım da gedəcək. Ona görə biz reklam üçün nə üçünsə etməməliyik bunu. Siz insanlar üçün etməliyik. Və bugün bu uşaqlar gələndə bura, mən çox sevinirəm. Narınç xanım, sizə, bütün kollektivinizə təşəkkür edirəm ki, üzüm ağ eləyirsiniz. Bu gözəl işdə də yerdə olduğumuz üçün də oradan da görüntü. Bütün studiyanı gəldi. Dik et. Siz andarı, gəl xoş gedəm xanım. Axtarır sizi. Mənə də xahiş edirəm gələndə, əgər siz gəlmişsinizsə bura və mən sizi harasa kömək üçün göndərirəmsə, hamıya bir daha müraciət edirəm. Mənə hədiyə gətirməyin. Sizin bura gəlişiniz mənim üçün hədiyədir. O pulunuzu gedin, balanız üçün nəsə alın, kitab alın, dəftər alın, qələm alın. Mənə gətirməyin, nə olar, nə gül alın, nə şəkər alın. Oldu mu? O şəkəri də... Məndən qaçıb, gedin. Sağ olun, alqışlarla yola salıram. Və qeyd edəyim ki, Nuri Dənin qayını xəttədir. Xoş gördük sizi. Nərmin axtarılır bu arada. Nərminin əmisi şok açıqlamalar verəcəkdir. Amma indi keçək, görək nə deyir Nuri Dənin qayını. Nuri Dən, bütün danışdıqların həqiqətdir mi? Bəli. Yəni, etibarnamə ilə uşaq veribdir Nuri Dən öz qayınına. 40 günlük körpəsini. Onu süddən necə kəsib, üzr istəyirəm ekran qarşısında əyləşənlərdən. Bu nə qədər böyük bir şeydir, hə, Aytan xanım? Siz həkimsiniz, siz bilirsiniz. Mən o uşağın onlar üçün doğurduğunu düşünürəm. Yəni, o uşaq planlı bir şəkildə o ailəyə verilsin deyə məncə doğrulub. Doğru. Elnur bəy xəttədir, Elnurdur da qaynının adı. Xoş gördük sizi. Salam verəşəm, axşamınız xeyir. Axşamınız xeyir, yəqin bilirsiniz, gəlininiz studiyadadır. Bilirəm, bilirəm, hələ ona görə zəng vururam, narahat olmuşam. Bilmirəm nəyə görə gəlib studiyaya, mən onu başa düşə bilmirəm. Mən deyim də nəyə görə gəlibdir, necə yəni başa düşmürsünüz, uşaq üçün gəlibdir?
uşağı üçün gəlir, mən uşağı qaçırmamışam, uşaq olub mənim üçün. Onlar uşağı özləri veriblər mənə, mən uğramamışam. Bir dəqiqə, Elnur bəy, uşağı nə ilə sizə veribdilər? Hansı məhkəmə qərarı ilə? Məni davelizmə verib. Neçə yaşınız var, Elnur bəy? Ay? Neçə yaşınız var? Mənim neçə yaşım var? Bəli, bəli. 45. 45 yaşlı biri yəqin ki, anlayar ki, etibarnamə ilə uşaq verilmir. Məhkəmə qərarı ilə verilir. İndi uşaq verilib, verilib uşaq mənə bu notarusla bir illik davəniz verilir. Davəniz verilib də ki, ona görə verilib, özləri bilirdim. Mən orada istəyirdim, uşaqı sənədləri düzəldim, öz adıma keçirdim. Aha. Orada alınmadı. Mənim sənədim var, bir dənə kağızım çatmamışdı. Ona görə o davənizlə veriblər mənə, davənizlə mən gətirmişəm burada. Uşağın sənədlərin burada hamısını düzəltmişəm özü. Azərbaycan, Azərbaycan vətəndaşını qanunsuz olaraq Rusiya vətəndaşı etmişsiniz? Rusiyada keçirmişəm, bütün sənədləri düzəltmişəm. Hansı haqla? Hansı haqla? Hansı sənədlərlə? Düzəltmişəm də, çıxma eləyə eləyiblər burada, gəm də sağ olsun, keçirmişəm. Bir dəqiqə, bir saniyə, uşaq haradadır indi? Uşaq mənim yanımdadır. Sizin yanınızdadır, hə? Bəli. Qalın xəttə, reklamlardan sonra davam edəcək. Əmi və əmi oğlu polis tərəfindən saxlanıldı. Əmi onu öldürüb bastırıb. Hər şey açı tökərəm burada ha. Ana istintaqa çağırıldı. Az sonra sən axtarıram da. Dədi, ama Nərminin şəkili gəlsin ekrana. Quliyeva Nərmin Şərif qız axtarılır. Onunla bağlı əmi efirə qoşulacaq. Və qeyd edeyim ki, əmi və əmi oğlu polis bölməsinə çağırılıb, ana istintaqa ifadə vermək üçün bugün səhər Tovuza yola düşübdü. Nərmin məsələsində nə gəlişmələr var, hamısını sizin diqqətinizə çatdıracaq. Biləsiniz, ekran qarşısında əyləşin. Və qeyd edeyim ki, Nuridə xanımın qayını ilə indi bağlantı olur, amma burada bir xanım gəlib qardaşını axtarır. Mehman, mən bilirəm sənin məsələni. Bir də Mehmana mikrofonu verin. Sən mənə demişdin ki, bugün deməli bir nəfər Mehmanı başına bir müsibət gətiribdi. Əslində, Mehman tək deyil. Dünən üçün demişdi ki, Mehmana çatdıracaqdı. Bilirsiniz, mənim həyatda ən nifrət etdiyim şey yetimin, üzr istəyirəm ifadəmə görə bu çox kobud səslənir. Amma bir kimsəsizin malına göz tikənlərdir. Heç vaxt onların malına göz tikməyəcəksən. Ona görə də mən düşünürəm ki, bu məsələni mən bir bankin adını filan mənə deyə, indi mən o banka da müraciət edeyim. Görün, bu bankda əgər borç bağlamaq mümkündürsə, mənim də biraz borçlarım var. Gedək deyək, bağlasın, pulu vermədən borcumuzu bağlasın və ya pulu az verərək borcumuzu bağlasın. Onun üçün sənə dönəcəyim. Gözdə ver o xanıma. Ver. Deməli, qardaşınızı axtarırdı. Bəli, başıma dönərəm sənə. Neçə ildir ana qardaşınız? 40 il var da. 40 il? Valla, olar. Hə, danışa bilmirsiniz, o yanınızdakı həyat yoldaşınız və ya qardaşınız? Qardaşımdır, qardaşım. Orada onun ailəsi filan var idi? Bəli, var idi. Gəlin, keçin studiyaya, sizə xəbərim olacaq mənim. Sənin azarı var mı? Keç. Əli, başıma dönərəm sən. Keç, keç. İndi düz. Əsələn, efir başlayanda 30 il dedin deyəsən sən. Yox, belə 40 il. 40 il, hə? 40 il sonra bu bacıya qardaşı ilə bağlı xəbər verəcəyik. Amma öncə Nuridə xanımın qayını xəttədir. Buyurun. Uşağı deməli davernisindən apardınız, Elnur bəy. Mümkünsə qapını örtün orada. Uşağın deməli davernisindən apardınız və saxta sənədlərlə etdiniz Rusiya vətəndaşı. Doğru mu başa düşdüm? Alo. Mənə kömək eləsin əməkdaşlarımız. Xahiş edirəm. Elnur bəy,
Elnur Bey. Elnur Bey. Alo. Elnur Bey, eşidirsiniz mi beni? Alo. Ben sizi eşidirim. Siz beni eşidirsiniz mi? Xayiş edirəm ona bir ses. Mən sizi eşitmirəm, hamşı. Siz televizorun kodunu alın bir bağaca. Alo. Eşidirsiniz mi məni? Alo. Mən sizi çox gözəl eşidirəm. Eşidirsiniz mi məni? İndi eşitdiniz mi? O, çox zəif gəlir, esas. Çox zəif gəlir. Siz bəyək çox gözəl eşidirdiniz. İndi ama eşitmirsiniz, elə mi? İndi sizə sərf etmir. Yo, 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 yo. Mən biraz öncə bundan da alçaq səslə danışırdım sizlə. Siz çox gözəl mənim səsimi eşidirsiniz, amma eşitmək istəmirsiniz indi. İndi eşidin. İndi. Mən heç bir şeydən gizləmə bir şeyim deyil. Siz Azərbaycan vətəndaşı uşağı aparıb eləmişsiniz saxta yollarla Rusiya vətəndaşı. Var sözünüz başqa? Mən bu... Vətəndaşın, Rus vətəndaşını eləməyimdən Nuridən də xəbər olub, mənim qardaşımın da, Raufun da. Özləri razılığı ilə mən bu sənədləri hamısını eləmişəm. Özlə bu uşaq anadan olanda, özləri mənə zəng vırıblar ki, mən gəlmişəm uşaqsın. Özləri mənə çağırıblar, siz uşağınız hazırdır. Mən var ki, uşağım, mənim böyük qardaşım, onlarda alınmadı. Alınmadı, verdi mənim balaca qardaşım. Mən uşağı gizlətməmişəm, hər şəhərə həyətində düzətmişəm. Elə yaşayır da, mən canım ciyərimdir, Rauf da. Siz başa düşün, ay qardaş, bir dəqiqə. Ola bilər ki, sizin təhsiliniz yoxdur, hüquqi savadınız yoxdur. Amma mən əminəm ki, sizin həyat yoldaşınız o rus qadın çox gözəl qanunları da bilir. Azərbaycan vətəndaşının heç bir məhkəmə qərarı olmadan Rusiya vətəndaşı olmadığını çox gözəl bilir. Siz saxta yollarla hansı şəkildə onu Rusiya vətəndaşı elədiniz? Siz bilirsinizmi ki, bu məsələ qalxanda avtomatik Rusiyada sizə cinayət işi açılacaq? Xəbərim varmı bunu? Bizim Rusiyadakı vəkillərdən qoşun efirə. Eşidirəm sizi, suala cavab verin. Qoy olsun da, mən bir narşiyyəm, dədim yoxdur. Qayda qanunla mən onun bütün sənətlərini düzəltmişəm. Xayiş edirəm, sağ. Özdə razılığı olmağı, Nurdə razılığı... Bu adamın danışığı artıq həqiqətən də mən çox üzr istəyirəm sizdən də tamaşı. Mənim əsəblərimə toxunur bu məsələ. Ananın davranışı bir əsəbimə toxunmuşdur. Bu şəxsin davranışı artıq ondan da artıq əsəblərə toxunur. Mən sizə bildirmək istəyirəm ki, mənim qardaşım, siz danışdıqlarınız hamısı cəfəngiyyatdır və siz qanunsuz olaraq Azərbaycan dövlətinin vətəndaşını özgəninkiləşdirmişsiniz. Sizin deyirsiniz, siz buradan deyirsiniz Azərbaycan vətəndaşı, siz ona görə burada onu Azərbaycanın məhkəmə qaydalarına uyğun şəkildə övladlığa götürməmişsiniz. Rus qadının istəyinə uyğun olaraq onu aparıb Rus kimi orada qələmə verib, Rus ananın övladı kimi onu vətəndaşlıq almışsınız. Onun anası Rus deyil, onun valideynləri Azərbaycanlı və siz borclusunuz Azərbaycan vətəndaşını Azərbaycan ölkəsinə qaytarmağa. Onun atası, anası mənim yoldaşımdır. Böyütmüşəm mən indi 4 ildir, 4-cü ildir. İndi mən bu uşağı gətmişəm oynatmağa, biraz sonra gətirmirim dalar. Bəli, verəcəksiniz. Onu siz götürərkən düşünüb qanunu yollara başvurmalıydınız. Siz qanunu yolu seçmədiniz. Qanunsuz yolu seçdiyiniz üçün indi cəzanızı çəkəcəksiniz. Maalesef, bu belədir. Hər hansı bir sənəti görsənir, nə? Bəli. Əlbəttə ki, uşaq Azərbaycanda doğulub. Xəstəxanada qeydiyyatdan keçib. Bəli. Şəhadətnaməsi var. Bəli. Bu uşağı həmən o şəhadətnamə əsasında eytibarnamə verilibdir. Yəni, bunlar hamısı qanunidir. Elnur. Uşağı mən uğurlamamışam, eləməmişəm. Düzdür. Uşağı özləri veriblər öz razılıqları ilə. Mənə buradan zəng vırıblar, çağırıblar ora. Uşaq 40 bir aydır, uşağın bir aylığıdır. Gəl götür, apar uşağı. Siz deyilsin, indi nə olub ki, kəndi uşağı almaq istəyirlər mən? Sən arvadından ayrılıbsan, veribsən Rusa. Ayrılıb eləməmişəm. Ayrılıbsan. Nəyəsən? Qardımda pesatım var, ailədə hər şey belə şey. Mən hatta zəng gələmişəm, sən evində yoxsan. Belədirlər, indi nəsə bir söz də deyəndə
Deyəcəklər ki, belə. Axı, olmaz da, bu qədər böyük bir cəhalət ola bilərmi ki, sən uşağını davernisindən götürüb etibarname ilə kiməsə verirsən? Elnur, sən həyat yoldaşından ayrılmısan, hətta ayrılmasan belə. Mən ayrılıb eləməmişəm. And olsun Allaha, ayrılıb. Bizim aramız dəymişdi, düzdür. Gündə uşağın yanındayım. Hər bir uşaq üçün nə lazımdır, hamısını mən özüm eləyəm. Bir ayaq atsa da hamısını mən görürəm bunu, hamısını. Mənim indi aram dəymişdi, indi düzəlib. Sabah gələn yeni yıldan sonra başqa şəhərə getmək istəyirəm yoldaşımla, uşaqla bir yerə. Qulaq as, bir dəqiqə qulaq as mənə. Sən o Rusla aran düzəlir, pozulur, nəmnə qayırır, onun bizə heç bir dəxli yoxdur. Məsələ ondadır ki, sən saxta yollarla sənət düzəldi, bizim vətəndaşı almışsan əlimizdən və doğma anasına, valideyninə qaytarmaqdan imtina eləyirsən. Əgər sən bugün nə qədər özünü təmizə çıxartmağa çalışsan da, biz axıra kimi gedəcəyik bu məsələdə və sənin haqsız olduğunu sübut eləyəcəyik. Təbii qanunlar var, məhkəmələr var. Onların boşanması və uşağın usta qalması oynamaz. Amma bunlar bir yerdə çünki... Baxın, qardaşım, mən sizə bir söz deyim. Elnur, sən uşağı götürmüsən, ailə indi uşağı istəyir. Mən istəmirəm ki, bir Azərbaycan vətəndaşı üçün orada saxta sənət düzəldən bir Azərbaycan vətəndaşı üçün məhkəmə prosesləri olsun. Nəzərə alın ki, orada yüzlərlə, minlərlə sizin kimi Azərbaycanlı yaşayır. Bəli, siz uşağı gətirin. Gətir. Mənim qanımdır bu. Mən bu uşağı gətirib burada atmamışam. Uşağı dünyaya sən gətirmişsən. Uşağı dünyaya siz gətirmişsiniz. Uşağı dünyaya siz gətirmişsiniz. Anadan çox istəyəcəksən uşağı. Gətir uşağı. Bəli, istəyə bilməsin. Yalan söhbətdir. Uşağını körpəliyindən, o ana sütü də verməyib ona. Onun körpəliyindən mən saxlamışam. Onun tıllı həkimi var, evə gəlir, gedir, yoxlayır, baxçaya gedir. Hamısının hər şəraiti var. Mən axırıncı dəfə buradayım. Sən elə deməyə, fərqi yoxdur. Azərbaycanlı olsun, Rus olsun, İtalyan olsun. Götürən qadın süt verdi ona, bu cür qoyaq sualı. Süt verdi ona. Sizdən xahiş edirəm. Uşağı, mən Nurday ilə axırıncı danışığım olub, dedim Nurda, deyir, ayrılmışsan, evə git. Dedim, indi biraz aramız dəyib, hamışı yaxşı olacaq. İndi ailədə hər bir söhbət ola bilər. Mən orada uşağın dəcə uşaqlıqdan bura gətirəndən, Azərbaycanda interneti də çəkdim, hamısını çəkdim, telefon da verdim. Bütün gündə hasan istəyirlər, danışa da bilirlər. Əgər hamısını düz deyirsə, qoyun Nurda desin. Mənə dedi ki, uşaq böyüyəndə sonca ərə verməyə Azərbaycana getməkdir. Uşağın ərə getməyə hələ vaxtı çox qalıb. Uşaq baxsa, məktəb oxuyacaq, institut balar, bursan sonra getirərəm. Mənim bir az imkanım olamadır. Mən dedim ki, o uşağı sən ki deyəsən vermirəm. Mənim uşağım dedim, onda Rusiyaya da getməyəcək ərə, bildin? Dedi, hələ çox qalıb. Ərə getməyini fikirləşərsən. Onun gələcəyini fikirləşən ana o uşağı verməzdi. Siz nə deyirsiniz? Elnur, səninlə bağlı məhkəmə işi başlanılacaqdır. Bir gün sizə vaxt veririk, düşünün. Bu bir gün ərzində düşünün. Olmazsa bizim Rusiyadakı vəkillərimiz işə qarışacaq və ondan sonra da sənə sübut eləyəcəyik ki, o uşaq Azərbaycan vətəndaşıdır və sən saxta yollarla qanunu pozaraq Rusiya vətəndaşı etmişsən onu. Amma mən təbii ki, bunu Rusiyada yaşayan bir Azərbaycanlının saxtakar, saxta yollarla sənət düzəltməsini istəməzdim biz bunu, məhkəməyə bununla bağlı müraciət edək. İndi düşün, bir gün sonra sən arayacaq. Bu da belə. Yəni belə. Xoş gedəm, xanım. O deyir, ha. Siz danışmayın. Bilirəm, mənim danışmağa haqqım yoxdur. Mən səhv eləmişəm, vermişəm uşağımı. Çox özür istəyirəm tamaşaçılardan. Xahiş edirəm, bağışlayın. İndi belə deyərsiniz ki, ay, o sizə ümid yeri kimi gəlmişdi. Əzizim, əzizlərim, ümid yeri kimi gəlib, başım üstündə yeri var. Amma bugün bu insanı, əməlini mən alqışlayıb qucağıma bassam, sabah başqa Nuri də etibarnamə ilə uşağını verəcəkdir. Və o da 3 ildən sonra gəlib deyəcək, olmaz, hər şeyi öz adı ilə demək lazımdır. Siz ana deyilsiniz. Bizim sizə köməyimiz yalnız o uşağına, o yazıq körpə uşağın gələcəklərdə, uşaq evində gələcəkdə böyüməməsi üçün.
Orada burada qalmaması üçündür. Yoxsa sən ana deyilsən canım. Ana bilirsən kimdir? De, gəlirlər. İndi göstər elə o sujet. Uşaq üçün illərdir gözyaşı töküb. Həkimin, Ayten Səfərovanın qapısının ağzında iğnə atsan yerə düşməz. Haralardan, Ukrayna, Qazaxıstan, Orta Asiya adasından, Rusiyasından, Azərbaycanın ən ucqar kəndlərindən uşaq deyib ağlayaraq gələn minlərlə qadın var. Ey uşağını atanlar, ey uşağını etibarnamə ilə kiməsə hədiyə verənlər. Başa düşürsünüz, nə qədər göstərəcəyəm mən bu taliləri sizin üçün. Çox səsim də çıxmır. İnanın, əsəbdən biraz da tutulur səsim. Axı, bu anaların gözyaşını görmürsünüz. Burada oturan, haradadır o Qazaxdan gələn, 18 ildə uşağı olmayan, həyat yoldaşının birinci uşağına baxan kimdir o? Sənsən mi? Gəl bura, gəl. Baxın, bu qadına bax. Neçə ilid uşağın? Mikrofon götür. Mikrofon ver Aysun ona. Neçə ildir uşağın olmur? Gəl bura, kameranın önündən çəkil, gəl. Gəl. Neçə ildir uşağın olur? 18 il. Kimin uşağına baxırsan indi? Yoldaşım. Amma görürsünüz, ana var, etibarnamə ilə uşaq verir. Ürəyiniz partlayırmı burada uşaq həsrəti ilə? Bax. O ax koftalı qadın var, 3 ildə az qala burada oturubdu. Nə qədər qadınlar var, baxın o qadınlara. Əməlinizdən utanın. Deməyin ki, xoş gedəm qınıyır. Xahiş edirəm. Olmaz belə. Bu olmaz. Bu olmaz. Bu qadının gözyaşlarına baxın. Ona desək ki, səni biz götürürük. Bilirsiniz o qadın neyin yer? Bilirsiniz neyin yer? Necə mən sənə də ana deyim, buna da ana deyim? Deyil axı. O sujeti izləyək. Bir qadın var. Neçə illərdən sonra... İzləyək. Mən Ayten Ağıyeva, Gəncə şəhərinə gəlmişəm. 13 ildir ailəliyik, evladımız olmur. Neçə illər hər yerdə gəzif malicə üçün çox yerə getmişik. Amma heç bir xeyri olmadığı üçün bura gəlmişik. Bugünə qədər çox yerə malicə üçün getmişik. Mən biləndə ki, artıq... Həkimlər deyəndə ki, sonsuzam, ana ola bilmərəm, çox pis oldum, həyəcanları keçirdim, daşı stres keçirdim, xəstəxanada da yatdım onun üçün. Ana olmamaq elə bir şeydir ki, həyatda onun heç bir tərb ola bilməz ki, onu izah eləyəsən. Xoş qədəm xanım, Ayten xanım, sizdən xayiş edirəm, mənə köməkli eləyəsiniz. Çox xayiş edirəm sizdən. Mən də istəyirəm, mənim uşağım olsun. Mən də o analıq hissini dadım. Bir ana var, o ana bax oradadır. Həmən tamaşı qalx ayağa. Qalx qoy bizim operatorlar görsün. Otur. Bax, o anadır. Bu anadır. Neçə nəfər gəlib Ayten Səfərova üçün? Qalxın ayağa. Qalx. Studiyanın yarıdan çoxu. İndi gəlin, bundan sonra alqışlayın Nurudəni. Və həm, baxın, həm uşağın taleyini məhv eləyim, həm öz taleyini məhv eləyim. İndi də o məsuliyyətsiz əminin qurbanı olan rus qadınının taleyini məhv edəcəkdir. Anladınız mı? Onun üçün məcburam mən onu burada qınıyam, kimsə mənə deməsin. Gəli, köməyini edəcəyik. O uşağın Azərbaycan vətəndaşı olduğu üçün və onun alınıb gətirilməsinə yardım edəcəyik. Amma əgər... Onlara kömək edirsiniz. Amma belə analara biz sözümüzü deməsək, bilirsiniz, belə anaların sayı daha da çox olacaqdır. Necə eləyək? Belə anaları qəhrəman ana edək burada. Deməliyik də biz də belə analara sözümüzü. Ayten xanım, o sujetdə 13 il uşağı olmayan xanımı xahiş edirəm, götürün. Bu xanımın araşdırmasını edəcəyəm mən. Aha, bəli. Onu da
kadındır. İnşallah. Bu kadın öz talihini danışmadı, götür. O kadar acı bir talihi var. Birinci evliliği onun uşağa göre dağılıbdı. Bəli. Elədir mi? Danışın, mən sizin yerinizə danışın. Heç olmasa bugün özünüz danışın da. Mən yazığa baxın. Birinci ailəm uşağa göre dağılıbdı. İkinci ailəmi çox geç qoydum. Deməyə qursam da uşağım olmayacaqdı. Sonra nəsə ikinci ailə həyatımı qurdum. Qurduğum yoldaşımın bir dənə uşağı var. Onun da anası rəhmətə gedibdi. Onu götürüb mən saxlayıram. Uşağım bir dəqiqə 7 yaşı var. Dəhşət. Halal olsun sizə. O uşaq sizə ana deyir, eləmi? Bəli. Bilirmi ki, siz onun anası deyilsiniz? Yox. O indi sizi efirdə görsə? Yox, görmürüm. Bacım gəldədi. Bir uşaq bəxş eləsə, o uşağı münasibətiniz dəyişməyəcək ki, bəs ögəydi, filandı. Dəyişməz, onun üzündəki nura baxın. Əyləşin. Onun üzündəki... Xalası gəldə, mən alıb gətirmişəm. Xalası baxırdı, eləmi? 4 yaşına kimi xalası baxıbdı. 4 yaşından sonra mən onu aldım, gətirdim, mən baxıram. Bəs nə dedin? Dedin anam mənə. Hə. Musiqinin səsini alın, xahiş edin. Ona dedim, anam mənəm. Gələndən deyiləm, ana dedi. O bir de şaxdır, qamır elə şeyləri. Bəlkə yekələnər, dərk eləyər. Birinci həyat yoldaşın uşaq oldu səndən sonra? Hə, oldu. Deməli, onda problem xanımdaymış. İnşallah. Mən söz verirəm sənə, növbəti həftələrdə burada olacaqsan, Aytan xanım. İnşallah. Təşəkkür edirəm. Ən qısa sürədə alacaq. Verdiklərimi bura xahiş edirəm, hamilə göndər. İnşallah. Belə olmaz. Burada da nə qədər hər dəfə gəlirlər o ağ koftalını da verim də. İkisini birdən götür, nə olar. Götürürsünüz? Götürürük, götürürük. Bugün iki nəfər götürdü, 13-i və o ağ koftalı xanımı götürdü Aytən Səfərova. Təşəkkür edirəm. Can, mikrofonu götür. Sujetimiz var mı bu ailə ilə bağlı? Yox, yoxdur. Danışın. Danışın, elə danışın ki, bilək, haradan gəlmişsiniz, neynəmişsiniz? Mən Kürdən birdən gəlmişəm. Mikrofonu yaxın. Kürdən birdən gəlmişəm, azar var mısa? Mən bağışlayın, ölürəm qabağımda, mən bağışlayın, dağıtamıyorum. Neçə ildir qardaşını, 40 il görmürsən? 40 il. Yaxşı, bu neçə müddət əvvəl gedibdir? Verin, qardaşı, çünki ana... Mən 80-ci ildə o tutuldu, getdi. Həbs olundu. Neçənci ildə? 80-ci ildə. 1980-ci ildə. Və getdi burada, xalaşda oldu türmədə, oradan Volniyə çıxdı, getdi şeyə, Kamsomoz qamura, Volniyə getdi oradan. Orada da getdi, o nəsə, o işləyəndə yıxıldı, onun belində nəsə oldu da, yəni beli sınmışdı, elə bir kez. Orada bir dənə xəstəxanada, orada bir rus arvadı, onu götürüb, iğnə zədi vurub, sağaltmışdı. Sonra atam rəhmətli getdi, onu dalıydı. Nəsə getdi, orada sağaldı elədi. Bir dəfə getdi, gətirənmədi. Şikast idi, elə bir şey arabada gedir. O qadın ona baxırdı. Sonra ikinci dəfə getdi, yenə də gətirənmədi. Gələndən sonra gəldi. 86-cı ildə gəldi bura. Bakıya gəldi. Gəldi, bizə evə gəldi. Sonra biraz qaldı, getdi. Ta o getdi, sonra orada yaşadı, Kamsomoz qamurdu. Onun bir dənə oğlu var. Özəyim, Teymuradın da oğlu var orada, yanında idi. Sonra elə bir ki, 91-ci ildə bir də gəldi. Gəldi 91-ci ilin elə bir ki, dekabr ayında gəldi. Mən elə bir ki, o gələndə mən əsgərdə olmuşdum, 86-cı ildə. 91-ci ildə mən getdim ona, Kamsomoz qamura. Getdim, 3 ay qaldım orada. O demişdi ki, elə bir ki, yığışıb gələcək. Sonra... Oradan o gələnmədi, yəni uşağı atıb gələnmədi, uşağı var idi. Uşağı buraxıb gələ bilmədi. Gələnmədi, gətirənmədi, bu elə bir ki, onda...
O gəlib 91-ci ildə yenə atanız, ananız sağ, sağ idi. İkisi də sağ idi. Onlar da onun yolunu gözləyib getdi. Öləndə ikisi də şəkilini belə göstərmiş olur öldü ikisi də. Gələ bilmədi. O nənə xəstə oldu da onun belində problem. Bir bacınıza. Nə qədər çətindir bir bacı üçün. Mən azar var, nə danışa bilmirəm. Musiqinin səsini alın, alın, alın musiqinin səsini, lütfən. Atanız, ananız neçənci ildə dünyasını dəyişdi? 2000. Bir dəqiqə, bacınıza sual verdim. Buyurun. 18 Mart günü ölüb anam. Yaxın tutun. 1 Martın 27-si atam ölüb. İkisi də elə Akif deyə deyə gedib. Qardaşınız əskər idi, amma siz həmən vaxtlar xatırlayırsınız. 91-ci ildə o gələndə və gedişini yəqin ki, xatırlayırsınız. Ailə ilə görüşün xatırlayırsınız. Burada da bir yoldaşı var, bir dənə qızı burada. Öz xalam qızını almışdı. Onları buraxıb getdi. Buraxmadı. Buraxmadı. Onun ailəsi dağıldı. Burada dedim, bu avar edildi. Hanı indi o qız? Qız durur. İki dənə uşağı var. Bəs biz sizi çağıranda... O qız gəlmək istəmədim atası ilə bağlı xəbəri. Deyir, bibi gətir, haradan tapırsan tap gətdə. Nəzər olsa deyil, qalırsın da. Şey xoşqanım, sənin başıma dönüm, azar var, sən tanışa bilmirəm, mən. Sən çox xeyirxah adamsan, mən. Pasiyan sən verilişə baxıram, mən. Yenə də bacı və qardaşdır bugün studiyada. Ona görə yaxşı bacı qardaşlara alqışdır. Yenə də axtaran qardaş bacıdır. 100 uşaq olsun, 100 həyat yoldaşı olsun. Allah canların sağ eləsin. Amma atanın, ananın, bacının, qardaşının yerini kimsə verməz. Baxın, 80-ci ildən bu yana. Axırıncı dəfə də 91-də gəlir. Bugün studiyaya kim çıxıb? O yaşlı bacı və o qardaş. Amma onun bir həyat yoldaşı. Bəlkə haqqı var. Həyat yoldaşı ilə işim yoxdur. Onun haqqı var. Bizim qadınlarımızı gənc yaşda qoyub gedib, öz həyatlarını yaşayıb, yaşlananda gəlib onlara ərinəm deyə xatırlatmaq haqsızlıqdır. Amma övladlar bəs... O sevgini almayıblar. Ata, ana, ata sevgisi almayandan sonra o onun üçün yaddır. Niyə evladları günahlandırırıq ki? Bütün hallarda qəbul edirəm. Bax, o qız, qızdır da. Xahiş edəm, qısa fikrini. Qız övladı əgər o atasını illərlə, yəni onu atan atasını qəbul edirsə, artıq bunun özü də bir... Bir dəqiqə deyən harada qəbul eləyir? Qız buradadır ki, Rövşəmə. Yox, deyir axı, qəbul eləyəcək. Yox, siz hər deyilən sözə burada inanmayın. Qəbul eləyirəm, deyir. Mən sizə bir şey deyim, xahiş edirəm. Burada hər deyilən, onlar ki, gəlib danışır, ha. Onlar nəyinsə xatirin o sözü danışır. Yox, vallahi. Xeyr, xeyr. Yox, vallahi. Xanım, indi mənə açmağı eləməyin ki, də açıb hər şeyi deyək. Olmaz, siz xahiş edirəm. Onun qızı onu istəsəydi, gün burada var. Dediniz mi? Ona görə də mən başa düşürəm. Siz günahkarsınız o ailənin qarşısında. Çünki qardaşınız onlara heç bir yardım etməyib, heç bir kömək etməyib. Bəlkə o qızın da haqqı var. Ata yüzü görməyib ki. Amma nə olursa olsun, əgər 40 ildən, 50 ildən sonra ata yüzü görməyən
Svetlana, Tanya, Andrey, studiyaya gəlib bir atam var. Kimliyimi bilmək istəyirəm deyirsə, onda deməli, bizim gül dəstə də gəlməlidir də. Sonra biz kimisə qınıyırıq. Görürsünüz, amma o Rusdan olan o Tanya Nadejdası gəlir burada atasını axtarır. Bəs onlar hanı? Bəs o hanı? Ona görə gəlin, ən yaxşısı heç onların da qəlbini dəyməyək. Siz axtarırsınız, mən sizi alqışlayıram. Sağ ol, başbacanım, sənə var. Çox sağ olun. Və sizə xəbərim var, bir bacı kimi qarşınızda baş əyirəm ki, qardaş axtarışına çıxmısam. Çox sağ ol. Amma... Allah hamıdan razı olsun. Amma... Sankt-Peterburqa o gəlir. Türkiyənin pop ulduzu doğur. İçimə atıyorum aşk, ölüyorum daima. 15 dekabr saat 8-də Peterdə restoran Skazka Vostoka Tisiç adına noçda möhtəşəm gecə. Biletləri qeyd edilən nömrələrdən əldə edə bilərsiniz. Sürprizlərlə dolu gecəyə tələsin. Uğruna dağları deləcəyim. Allah, sesimin battığı vaxta da səsə çıxmır. Bütün Rusiyada yaşayanlar, Sankt-Peterburqda xüsusilə yaşayanlar, hər kəs konserdə bilet alır. Danışa bilmirəm. Belə deyək də, teleməkanda çıxış eləyənlərin o səsi, yəni batma halları tez-tez olur. Doğuşdan öyrənmək lazımdır ki, onlar necə eləyirlər ki, səsləri batmır. Öyrənəcəm, axşam öyrənəcəm. Axşam öyrənəcəm. Amma dekabrın 15-i Sankt-Peterburqda hər kəs gedə bilər, yeməkli, içməkli bir konsert olacaqdır, bunu biləsiniz. Və mənim gözəl anam, sizə xəbərim var. Onun orada da həyat yoldaşı var idi də, mikrofon. Var. Var idi. Var. Adı nə idi? Lüba. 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 Hə. Bizim əməkdaşlarımız Lübanın yanına getdilər. İzləyək sürəti. Akiflə tanışlığımız 1984-cü ilə təsadüf edir. Komsomolamur şəhərində mən tikintidə briqad işləyirdim. O isə digər dustaqlarla bərabər mənim briqadamda çalışırdı. O zamanlar mən bir uşaqla həyat yoldaşından ayrılmışdım. Akifin mənə qarşı xoş münasibəti bizim sevgi romanımızın başlanğıcı oldu. O məni çox sevirdi, elə mən də. Səmimi desəm, onun başına gələn bədbəxtliyin səbəbkarı mənəm. Həmin hadisə bu cür baş verib. Akifə tikintini vaxtından əvvəl təhvil verməli olduğumu deyəndə, mənimlə bərabər gecə-gündüz çalışmağa başladı. Bir gün isə hündür mərtəbədən bünövrəyə yıxıldı. Onun onurğa sütunu sınmışdı. 4 ay xəstəxanada koma vəziyyətində yatdı. Ailəsinə xəbər verdim, atası gəldi. Uzun müddətdən sonra Akifə öz evimə gətirdim. Atası isə Azərbaycana qayıtdı. 1980-ci ildə oğlumuz dünyaya gəldi. Akiflə çox xoşbəxt yaşayırdıq. Bir gün atası gəldi. Aralarına nə baş verdi bilmirəm. Biz tələsik Komsomolamur şəhərinə tərk edib Belarusa köçdük. Açığını deyim ki, o istəmirdi ki, qohumları harada yaşadığını bilsin. Həmişə mənə deyirdi ki, mən vətənə qayıda bilmərəm. Qaçsam bədbəxt hadisənin qurbanı olan o insanın qohumları məni öldürəcəklər. Hər dəfə onu inandırmağa çalışırdım ki, bu hadisə unudulub. Ona heç kim heç nə etməyəcək. Vətənə qayıtsa yaxşıdır. Amma onu fikrindən daşındıra bilmirdim. Əslində, Akif ölümündən qorxmurdu.
qorxurdu ki, onun ölümündən sonra bu qisas yenə davam etsin. Məcbur qalıb Akifin qardaşına məktub yazdım, yerimizi bildirdim. Akifin bunlardan xəbəri yox idi. Sadəcə istəyirdim ki, onun qohumları yerimizi bilsin, əlaqələri itməsin. Nədənsə Akifdə qohumlarına qarşı bir küskünlük var idi. Səbəbi mənə bugünə kimi də naməlumdur. Sonuncu dəfə biz onlardan məktubu 1993-cü ildə almışdıq. Məktubda Akifin atasının da, anasının da rəhmətə getdiyi yazılırdı. Bugün isə siz deyəndə ki, onun qohumları axtarır, açığını deyim təəccübləndim. Yəqin göndər. Bir məktub gəlir qadına və o məktubda Akifin ölməsi bildirilir. Daha sonra nə baş verir? Bahardı geldi mənəkşədən. Mənə deyirlər, Nərminin əmsi xəttə olmalıdır. Çox özür istəyirəm bu səslə, sizi də yoruram. Ekran qarşısında olanlar, amma məcburam, bu mənim məsuliyyətimdir, efirdə olmaq. Yazırsınız ki, efir aparmaya da bilərsən, o zaman kim aparsın? Məcburam efiri aparmaq üçün sona qədər dözməyə. Milli şov indi yazacaq. Xəbərin doğru ünvanı Milli Şov. Buradan da salamlayıram, indi yazacaq. Xoş qədəmin səsi tutuldu. Akif, xoş gördük. Çox sağ olun, axşamınız xeyir. Alo. Bağlanmaq istəmirsən. Mən xahiş edirəm, nə xanımla soruşun ki, 21-i gecəsi, saat 11-in, 12-nin yarısından sonra telefonu niyə bağlı olub onu? Uşaq itən vaxtı. Oğlunun da, özünün də telefonu bağlı olub. Xoşqədən xanım, mən gəlmişəm, işdən yorunu qarınıq olmuşum. Rahat idim ki, əmsi qızın toyundadır, oğlum evdə, gəlin evdə, yıxılıb yatmışam. Aydın, həmin günü toydan bir gün sonra 20-si toy olub, 21 günü saat 3-dən sonra bu uşaq itib. Mən sənə sual verirəm ki, 12-nin yarısında telefonu, oğlunla özgür telefonu niyə bağlı olub? Mən telefonum işdən gəlmişəm, uşağıma rahat demişəm ki, qardaşın qızın toyundadır, telefonu da bağlayıb, yıxılıb yatmışam. Qardaşımın qızının toyu bir gün ondan qabaq olub. 20-si toy olub, 21 günü saat 3-dən sonra itib. Mənim telefonum işdən gəlmişəm, saat 5 idim, 6 idim, Xoşqədəm xanım. Gəlmişəm işdən, Mərəxan... Mən Xoşqədəm xanımdan yox, mən sənə sual verirəm. Mən gəlmişəm işdən saat 6-nı yazsın, 5-ni yazsın, gəlmişəm bir səkə zəhər içmişəm, görmüşəm ki, gəlinim evdə, oğlum evdə. Başını dik tutan, ekranda başını dik, başını sallama yerə. Mənim başım həmişə xardırla, başınızdan şəhər etsin. Mən xəcələtdim, mən başıma şəhər salmışam. Mən işdən gəlmişəm, bir səkən çay çıxılıb yatmışam. Telefonu da bağlayıb yatmışam. Xayiş edirəm, xayiş edirəm. Səsim bitirəm. Allah, artıq səs son. Dayandı səs. Xayiş edirəm, lütfən. Burada bir-birinizi ittiham etməyin. 10 yaşlı bir qız günlərdir ki, yoxdur. Yardım etmək lazımdır. Bəlkə bu, ana da istəyir, siz də istəyirsiniz, bu da istəyir. Hamınız istəyirsiniz bu uşaq tapılsın. Lütfən bir olun, birlikdə mübarizə aparın. Qardaşın yaxtarın, saat 8-də. Bir saniyə, sabahları biləcəksiniz ki, istintakda çağırılan ana, o özü hər şeyi danışacaq. Bəzi şeylər var, hətta Nərminin çantasından tapılan bir məktub da var. Onunla bağlı. Bəzi məlumatlar var, gəlibdi mənə. Mən sadəcə bu dəqiqə onları açıqlamaq gücündə deyiləm. Çünki mən bilirəm ki, burada gərginlik yaranacaq. Və mən məcburam ki, mübarizə aparım. Hava, səsim imkan verməyəcəkdi. Gəl bura. Sakit ol. Sakit ol. Efir bitirmən söz verirəm. Sabah ilk xəbəri sizə verəcəyəm.
Sən axtarramı izləyə bilməmisiniz? O zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat sən axtarramı izləyəcəksiniz.